İnan hem sana hem bana yaşamak çetin olmaz. Payızda sarılan yarpak tek budağımda kalsam, ne sende ne bende hayata sevgi kalmaz. Sen bugünden beni unutsan, inan hem sana hem bana yaşamak çetin olmaz. Payızda sarılan yarpak tek budağımda kalsam, ne sende ne bende hayata sevgi kalmaz. Ben seninle dünyanın ahırına giderdim. Tek seninle hayatımda her şeyden geçerdim. Bana bakma, artık o hisler de geçmiş oldu. Artık bu gözler de yoruldu. Bu kadar yalan İslemeyden. Ben seninle dünyanın ahırına giderdim. Tek seninle hayatımda her şeyden geçerdim. Rüyanı madem ki terk ettin özür, ayrılmalıyım bu son sözüm. Sen bugünden beni unutsan, İnan hem sana hem bana yaşamak çetin olmaz. Payızda sarılan yarpak tek budağımda kalsan, ne sende ne bende hayata sevgi kalmaz. Sen bugünden beni unutsan, İnan hem sana hem bana yaşamak çetin olmaz. Payızda sarılan yarpak tek budağımda kalsan, ne sende ne bende hayata sevgi kalmaz. Ben seninle dünyanın ahırına giderdim. Tek seninle hayatımda her şeyden geçerdim. Geçmiş oldu, artık bu gözler de yoruldu. Bu kadar yalan İslemeyden. Ben seninle dünyanın ahırına giderdim. Tek seninle hayatımda her şeyden geçerdim. Madem ki terk ettin özüm, indi neden dolup gözüm, ayrılmalıyım bu son sözüm. Let me go, go.
banane. Seyircilerim, herkesi salamlıyorum. Sabahınız xeyir uğurlu açılsın. Gününüz uğurlu olsun, pozitiv olsun, əhval-ruhiyyəmiz gözəl olsun və ən əsası icazə verməyək ki, kimlərsə bizim əhval-ruhiyyəmizi körlasın. Mümkün deyil bu, çünki siz bu sabaha baxırsınız. Çox maraqlı səhər proqramına baxırsınız və mən hər zamanki kimi Əminə Xatun Tərlan qızı sizlərin qarşındayım və 2 saat boyunca da çox maraqlı sözümüz, söhbətimiz olacaq və maraqlı veriliş alınacaq. Təşəkkürlərimi bildirəm bütün bizə baxan tamaşaçılarımıza 2 saat boyunca vaxtını, çünki mən bunu hər zaman söyləyirəm, doğrudan da vaxt çox qiymətlidir. Çox qiymətlidir və vaxtınızı, zamanınızı kimə, nəyə sərf elədiyinizi mütləq şəkildə bilməliyik. Çünki gedən zamanı bir də geri qaytara bilmirik. Biz də elə keçirməliyik ki, zamanımızı zaman keçdikdən sonra bir daha heyfsilənməyək ki, heyf o zamanımdan ki, mən bax o zamanımı bu insana sərf elədim. Bu insanlara sərf elədim. Və hörmətli tamaşaçılarımız, 2 saat boyunca əlaqə telefonlarımız aktiv olacaq. 648-08-47 nömrələri aktivdir və sizlərin ixtiyarındadır. Və eyni zamanda 88-72 hər zamanki kimi nə yazacaqsınızsa səsləndirəcəm və bütün yazılan SMS-lər, şərhlər oxunulacaq əlbəttə ki. Təşəkkürlərimi bildirim səhər-səhər. Deməli, Sumqayçı, mən hər zaman, belə deyim də, artıq bir neçə mərkəzimizdə geyim butikləri var ki, onlara müraciət edirik və onlardan geyinirik və nəinki mən çalışıram ki, ətrafımda olan xanımları da, gözəl xanımları da ora cəlb edeyim ki, oranın gözəl geyimlərindən əldə eləsinlər, geyinsinlər və zövqlü, şarmlı görünsünlər. Təşəkkürlərimi bildirəcəm birazdan, amma istəyirəm səhər-səhər əziyyət çəkən, bilirəm ki, yuxudan durmaq çox böyük bir problemdir və amma buna baxmayaraq bizim gözəl xanımımız var. 4-cü mikrorayon studiyaya dərin təşəkkürlərimi mən bildirəm və ələxüsus da artıq 3 ildir ki, çalışdığım, işlədiyim Vəfa xanıma çox dərin təşəkkürlər. Çox sağ olsun ki, səhər-səhər özümdən qabaq artıq salonda olur və gəlir məni bəzəyir, düzür, sizlərin yanına göndərir hörmətli xanımlarımız. Siz də əlbəttə ki, getdiyiniz məkandan asılı olmayaraq gözəl görünmək istəyirsinizsə, fərqi yoxdur. Nə cür saç istəyirsiniz, nə cür makyaj istəyirsinizsə, müraciət edə bilərsiniz Vəfa xanıma, sizi istədiyiniz şəkildə İstədiyiniz məkana yola salacaqlar, göndərəcəklər. Və Habinə təşəkkürlərimi bildirirəm. Habin butika Sumqayıt şəhərində yerləşir. Çox gözəl xanımlar çalışırlar orada. Mən bütün orada çalışan xanımlara dərin təşəkkürlərimi bildirirəm və Hüseyin bəyə. Düzdə özünə yola getməsəydi, amma geyimlər çox gözəldir, çox zövqlü bir bəydir. Onu da nəzərinizdə çatdırım. Çünki həqiqətən də zövqlü geyimlər gətirir hər zaman və mən də gedirəm, oradan geyimlərimi əldə eləyirəm, geyinirəm, keçinirəm sizlər üçün. Maraqlı bir mövzu ətrafında danışacağım bugünləri, amma mövzumuzu xatırlatmamışdan öncə mən istəyirəm Habinə əlaqə telefonlarını xatırladım. 070-051-050 mobil operatorlarından 302-17-17 nömrəsinə zəng vura bilərsiniz. Sumqayıt şəhəri, Sülh küçəsi 30, bəli, Ünbankın yanı. Habin butik, dərin təşəkkürlər. Biz hər zaman, hansı mövzu olursa olsun, bilirsiniz ki, bu sabah həftə içi 5 gün efirdə olur və 5 gündə bir-birindən maraqlı, marifləndirici mövzularla sizlərin qarşısında oluruq, hörmətli xanımlarımız və canablarımız. Amma hansı mövzudan asılı olmayaraq, yenə də mövzu gəlir, sevgiyə çıxır. Belə deyim də, ailə məşət mövzuları qoyanda
Ailədə valideynlərlə övladlar arasında söhbətdən qoyanda da yenə gəlir sevgiyə durur. Çünki hər işin başlanğıcında mütləq şəkildə sevgi olmalıdır. Və sevgi olmasa heç bir işimiz də alınmaz. Bax, səhər-səhər bizi bura gətirən elə sevgidir. Bizim qonaqlarımızı bura gətirən bizə olan sevgidir, istəkdir əlbəttə ki. Bunu qiymətləndirməliyik, dəyərləndirməliyik. Mən qonaqlarımı dəvət eləyəcəm birazdan. Birazdan dəvət eləmək istəmirəm. Elə hal-hazırda indi dəvət eləmək istəyirəm. Gəlsinlər. Hər zaman efirlərimizdə görürsüz. Maraqlı sözlü söhbətləri ilə sizlərin qarşınızda olur. Bilmirəm. Çox insanlar belə deyim də onun sözünü, söhbətini bir qədər qəbul eləyə bilmirlər, həzm eləyə bilmirlər. Çünki çox belə deyim də bir qədər də aqressiv çıxışları olur müəyyən hallarda. Amma hər halda hər kəsin özünün subyektiv fikri var və biz də bu fikirlərlə əlbəttə ki razılaşmalıyıq, qani olmalıyıq. Mən dəvət edirəm yanıma yazıçı Hacı Qəni Camalzadə gəlsin. Bilmiyorum bugün necə olacaqsınız, bugün hansı çıxışları eləyəcəksiniz, haradan yanaşacaqsınız, amma sevgidən danışacaq bugünləri, onu da deyim. Sevgidə agresivlik yox. Yoxdur agresivlik. Yox. Görərik də, verilişimizin gedişatında görərik, baxarıq, izləyərik əlbəttə ki. Əvvəl mən növbəti qonağımızı dəvət eləmək istəyirəm, musiqili qonağımızı. Səmimi söyləyəcəm ki, xətrini çox istədiyim bir insandır və çox hacı, nadir insanlar olur ki, artıq illərdir ki, televiziyada çalışırıq və düşünürəm ki, aparıcılarda bu belədir ki, hər insanı tam olaraq musiqisini sevə bilərsən, səsini sevə bilərsən, səsini dinləyə bilərsən, amma şəxsiyyət olaraq hər insan tərəfindən bəyənilmir, özünə hörmət qazanmır. O səsdir, işdir, peşədir, müəyyən müddət gələcək və gedəcək, amma ən əsası insanların yaddaşında öz şəxsiyyətinlə qalmalısan və əgər sən Azərbaycan kişisənsə, Azərbaycan kişisinə də xas olan bir xarakterin olmalıdır, bir xüsusiyyətin olmalıdır və hal-hazırda dəvət eləyəcəyim qonaq da elə, əlbəttə ki, səsinə, sənətinə hörmət eləyirik, böyük hörmət var, o öz yerində, amma bir şəxsiyyət olaraq da doğrudan da hər kəsin istəyini, sevgisini qazanıb. Bizim dostumuz Əzimiz dəvət eləyəcəm, amma ifasilə çox xahiş edirəm ki, gəlsin və tamaşaçılarımızı salamlasın. İzzət Bağırov gəlir. Süzüb göz altından üzümə baxdım Sən mələk cildində qarşıma çıxdın Süzüb göz altından üzümə baxdım Sevən ürəyimə bir ateş yaxdın Alışdım oduna, yandım oduna Sevən ürəyimə bir ateş yaxdın Alışdım oduna, yandım oduna, alıştım oduna, yandım oduna, alıştım oduna, yandım oduna. Sever üreklere nurdu bakışın, gelip gözlerimde durdu bakışın. Sever üreklere nurdu bakışın, gelip gözlerimde durdu bakışın. Nurlu bir dünya mı kurdu bakışın? Alıştım oduna, yandım oduna. Nurlu bir dünya mı kurdu bakışın? Alıştım oduna, yandım oduna. Alıştım oduna, yandım oduna. Alıştım oduna, yandım oduna.
çok şirin naza. Az kaldı bu dünya eşkimden yana. Günahım olmadan çektim ben ceza. Alıştım oduna, yandım oduna. Günahım olmadan çektim ben ceza. Alıştım oduna, yandım oduna. Alıştım oduna, yandım oduna. Alıştım oduna, yandım oduna. Seven yüreklere nurdu bakışın. Gelin gözlerimde durdu bakışın. Alıştım oduna, yandım oduna. Nurlu bir dünya mı kurdu bakışım. Alıştım oduna, yandım oduna. Alıştım oduna, yandım oduna. Alıştım oduna, yandım oduna. Sabahınız çok sağ olun, olsun. Minnettarım. Necəsiz? İşləriniz necə gedir? Şükürlər olsun. Yaxşı oldu. Elhamdülillah. Siz necəsiz? Təşəkkür edirəm. Yaxşı. Nəhayət ki gəlib çıxa bildiniz. Artıq bir müddətdir ki dəvət edirik. Əlbəttə ki müəyyən səbəblərdən. Yox, bir dəvət birazdan tamaşaçılarımız elə başa düşər ki dəvət elədilər. İzzət gəlmədi. Xeyr, yəni elə deyil. Sadəcə elə zamana düşdü ki elə vaxtlara düşdü ki Ramazan ayına düşdü dəvətləriniz. Ramazan ayında da mən şəhərdə yaşayıram. İndi bunu bizim ilahiyyatçı qardaşlarımız dindən başı çıxan insanlar gözəl bilər. Çünki mən Bakı şəhərində yaşayıram. Artıq Sumqayıta gələndə verişiniz də səhər sübhdəndir deyə yaşadığım məkandan günartı namazından sonra evdən çıxırsansa, yəni rahat gedə bilərsən səfərə. Amma günartı namazına qədər mən artıq evdən çıxsam orucum qəzaya qalmış olurdu. Ona görə də istəmədim Ramazan ayının o mübarək oruc günlərini qəzaya verim. O yüzden də verilişinizə gələ bilmədim. Səbəb oydu. Sonra da ziyarətlərimiz oldu. Bəli, may ayında biz Kərbəla ziyarətinə yola düşdük, getdik, gəldik. Bu səbəblərdən. Amma belə sən bilirsən ki, hər zaman dəvətin mənim üçün başım üstədir. Nə zaman dəvət etmişsənsə canla başla gəlirəm. Sənə sayğımız, hörmətimiz böyüdür sonsuz. Təşəkkür edirəm. Çox sağ ol. Bilirəm bunu həqiqətən də. Nə zaman dəvət eləmişəmsə, əgər iş yoxdursa mütləq şəkildə gəlmisən bura. Mən buna görə sənə təşəkkür edirəm. Bu dəqiqə hal-hazırda çox qızğın bir iş rejimindəyəm. Çünki film çəkirəm, bədii bir film çəkilir, amma buna baxmayaraq yenə də bu günləri gün artıqdan sonra bütün çəkilişləri saxlamışıq. Dedim, yox mən Əmlə xanıma söz vermişəm, mütləq Əmlə xatunun verilişində olmalıyam, geri gedəm ola səhər-səhər. Təşəkkür edirəm. Həm də dedim inşallah ki biz gələn aydan tamaşaçılarımız da bilsin ki artıq sezona çıxırıq və istirahət olacaq inşallah yəqin ki bizdə bir ay. Və dedim elə sezona çıxmamış da bir daha tamaşaçılarımız görsünlər. Çünki doğrudan da istəyirlər və mən bunu həmişə söylürəm ki tamaşaçıların istədiyi insanları dəvət edirik. Çünki bir halda ki mən ağız dolusu danışıramsa ki biz tamaşaçılar üçün nə eləyirik, nə eləyiriksə onlar üçün eləyirik. Ona görə də onların da istədiyi insanları dəvət eləməliyəm. Mən elə təqdimatda da söylədim ki həqiqətən artıq illərdir ki elə bizim dostluğumuzdan öncə də mən bunu söyləyim ki, doğrudan da bir şəxsiyyət olaraq hörmətimiz var sənə və insanlar da səni artıq belə qəbul eləyiblər. Və sona qədər də bax elə bunun qalmasını arzu edirəm. Tanrı bunu bizdən almasın, əsas bax budur. Mövzumuz bu günləri nədir? Hacı, deməli, sevgidən danışırıq, amma hansı sevgidən? Bu günləri mən müxtəlif aspektlərdən yanaşacağım sevgiyə. Əlbəttə ki, ailədə də sevgi olur, kollektivdə də sevgi olur, dostluqda da sevgi olur, iki dost arasında da sevənlər olur, yəni bunu demək istəyirəm və ən əsası özəl sevgilərimiz də olur. Özəl. Niyə özəl deyəndə mənə çox belə deyim də, yəqin ki, operatorlarımız simasını çəkərlər hacının. Çox qəribə bir baxışlarla baxdınız. Özəl sevgilər. Hansı ki, hər birimizin həyatında var bu sevgilər. Yoxdursa da olmasını arzu eləyirik. Özəl yəni iki şəxs arasında olan sevgi. Hə. Bəli. Bunlardan danışacaq, amma bunu da söyləyək ki, sevgidən... Klasik məhəbbətdən söhbət gedir. Məhəbbətdən danışaq. Nə bilmən bu klasik məhəbbətdir, hansı məhəbbətdir? Axır ki, məhəbbətdir. Məhəbbətdən danışırıq və onu da nəzərimizə çatdıraq ki, sevgidən nifrətə yol bir addımlıqdır. Hə, bizim operatorlarımız.
bir addım var. Yəni sevgidən nifrətə, izət, razısanmı məndən? Çünki bəzən illərdir sevdiyimiz insana bir andaca nifrət eləyə bilirik. Bu tək ümumiyyətlə bizdə deyil. Yəni ki, bu dünyanın hər yerində belə bir şey var. İstir sən Azərbaycan, istir müsəlman ol, istirsən xristiyan ol, istirsən Avropalı ol, nə bilim, yəni fərqi yoxdur ya, alman ol, kim olursan ol. Bu belədir. Yəni bu dünyanın hər bir yerində belə bir şey var. Sadəcə bizdə bir balaca Avropalılardan fərq ondadır ki, biz şərqlilərdə, şərq millətində, yəni bu şərqin içində çox müsəlman ölkələrini demək istəyirəm. Avropalılar bir balaca fərqimiz onda ibarətdir ki, Avropalılar hətta öz xanımınla boşananda, onlar yəni dost qalırlar. Nə gözəl. Ailədə. Onlar yəni boşanandan sonra da %99%-i onlar boşan, 1% olan arasında nəsə belə bir, siz indi deyəcən, bu vaxta qədər internetə girin, baxın, nə bilim, xarici xəbərləri izləyin, baxın, görün, Avropalının həyatında boşananlar arasında ölüm itim söhbəti olur. Belə bir şey olur ki, ər qadını öldürsün və yaxud qadın ərinə bıçaq qaldırsın və yaxud kişi getsin, arvadın başını kessin. Bu ancaq şərq. Bizdə şərq tərəfdədir bunlar və bu da əsasən də ümumiyyətlə onlar boşananda da hətta görürsən 10 il, 15 il, 20 il hətta onların məşhurları belə görürsünüz evladları var, uşaqlar dünyaya gətirirlər, sonra bir uzun müddətdən sonra görürsən belə razılığı gəlir ki, nəsə biz daha bir yerdə yola gedə bilmirik, ayrılırlar, boşanırlar amma onlar dost qalırlar. Və yaxud görsən, axşam yeməklərini görüşürlər, harasa çıxırlar və gəzintiyə bir edə gedə bilirlər, harasa. Amma bu oradadır. Yəni, bu o demək deyirəm, mən bunu tərifləmirəm. Yəni, mən onun ləyhinə deyiləm. Demirəm ki, o yaxşı bir şey deyə, mən bunu tərifləmirəm. Sadəcə deyirəm ki, fərqi göstərirəm ki, belə bir şey var. Sadəcə onun o tərəfi yaxşıdır ki, o tərəfi yaxşıdır ki, bir dənə onun müsbət cəhəti, o Avropalıların o işdə müsbət cəhəti ondan irəli gəlir ki, nəyə görə yaxşıdır ki, uşaqlar əziyyət çəkmir. Evlatlar əziyyət çəkmir. Yəni, çünki uşaqlar böyüdükcə yenə də alab anahtı boşansa da, ayrılsalar da, onlar yenə anahtan bir yerdə görə bilirlər. Hətta bir-birinin evinə rahat gedirlər. Onlar bir yerdə piknikə çıxırlar, hansısa bir səfərə çıxa bilirlər, gəzintiyə çıxa bilirlər. Hətta onlar bunu kinolarını da göstərə bilirlər. Onların filmlərində də. Əgər filmdə, ümumiyyətlə, bugünkü gündə filmdə nələr göstəririksə, onlar real həyatda baş verəcək şeylərdir göstəririk. O şey həyatda baş verməsə, onu film çəkmir, göstərmir. Çünki Lüboy bir yazıcı, hər hansısa bir yazıcı və sinarist və yaxud bir rejissor bunu çəkirsə, o olmuş bir şey. Çünki bugünkü gündə nə baş verirsə filmlərdə, hamısı həyatdan götürülən şeylərdir. Amma biz şərqdə. Şəhərdə belə bir şey yoxdur. Şəhərdə boşanırsa artıq onda düşmən olurlar. Və hətta məhkəmələr elə bir həddə gəlib çıxır ki, belə ölüm bütün müsibətlərinə uşaqlar ortada qalır, əzab, əziyyət çəkir. Nə bilim, çox ən zərbi uşaqlara deyir, evlatlara deyir. Və istər xanımı da, istər bəyi də fərqi yoxdur. Onlar da əziyyət çəkirlər, baxır hansı tərəfdən əziyyət çəkirlər. Yəni, onlar artıq birbirlərinə düşmən olurlar. Tək özdə onlar yox, tək burada yəni bir qadınla bir kişinin düşmənçiliyinə getmir. Artıq iki böyük bir nəsil bir-birinə düşmən olur. Düşmən olur, düşmən. İki böyük bir nəsil artıq bir-birinə düşmən olur. Ağıllı başlı düşmənçilik baş verir. Sənə deyim ki, məsələcə, bir var müharibə düşmənlər olur. Biz məsələcə, bugünləri ermənilərlə düşmənik. Təbii ki, bizim bir dənə düşmənimiz var erməndir. Amma bugün boşanan ailələrdə belə bir düşmənçilik baş qaldırır ki, bunlar artıq bir-birinə qarşı belə bir iki nəsil artıq onlar bunları bir-birini görəndə. Ona görə də bizdə çox vaxt görürsən ki, çox vaxt qohumla evlənəndə, çox vaxt o qədər fikirləşirlər, götür-qoy edirlər ki, çünki artıq sonra qohumun içində də onlar boşananda da qohumlar arasında böyük bir düşmənçilik yaranır. Yəni, bizdə də ancaq. Bizdə ola bilər belə bir şeylər. Yəni, şərqdə var bunlar. Amma Avropalı görsən ki, buna da artıq mədəni yanaşır, ona da biraz... Biz məsələn, bəzi şeylərimiz var ki, biz Avropalardan düzgün şeylər götürməmişik. Məsələn, Avropadan bəzi elə şeylər var ki, kulminasiya nöqtəsi vardır, onun belə çox belə qabarıq şəkildə onu göstərir və onu biz ondan götürə bilərdik, amma əksinə biz ondan yaxşı şeyini, yox pis şeyini götürmüşük. Elə şeyləri götürmüşük ki, məsələn, Avropadan çox, məsəl üçün, bizə lazım olmayan şeyləri götürmüşük, amma elə yaxşı şeyləri var ki, Avropanın, onu götürmək. Məsəl üçün, bir şey, Mike Tyson dünya şöhrətli boksçudur. Onun bir dənə, mən statuslarını oxuyuram da, hər zaman onun səhifəsində girirəm, baxıram, izləyirəm. Bir dənə şəkil paylaşmışdı namaz qıldığı yerdə, alnı səcdədə. Altında yazmışdı ki, mən Allaha çox şükür edirəm ki, müsəlmançılığı müsəlmanlardan yox, Qurandan öyrənmişəm.
Bu özü bizə nə budur, böyük dəhşət bir sözdür. Mən müsəlmançılığı müsəlmanlardan yox, Qurandan öyrənmişəm. Yəni əsl müsəlman olmaq sizə yeri Quranı oxuyasan. Quranda yazılıb əsl hər bir şey. Yəni müsəlmanlardan onu öyrənə bilməmişəm, onu öyrənə bilmədim. Ancaq gördüm bir-birini qırdılar, söktülər, yıxdılar, dağıtdılar, vurdular, çıxdılar, nə bilim. Bu böyük bir söhbətdir ya, bu əslində çox böyük bir şeydir. İş amma ona qaldı sevgi biz bu günləri, amma sevgi hələ həyatımız insan doğulduğu gündən, öz ağlı kəsəndən, özünü tanıyan gündən artıq ona həyatında sevgi başlayır. Fərqi yoxdur, demir amma birdən-birə gedir bir uşaq oğlan sevsin, qızı sevsin və yaxud gəlsin bir kişini sevsin. Xeyr, söhbət ondan getmir. Uşaq artıq ağlı kəsəndən görsən ki, özünü tanıyandan anasını başlayır sevməyə. Atasını başlayır sevməyə. Baxın, evin içində görsən ki, bacı qardaş bir-birini başlayır çox istəməyə, qardaş qardaşı çox istəyir. Təbii ki, onlar böyüyə-böyüyə, düzdür, qırışırlar, vuruşurlar, dalaşırlar, amma yenə də ki, sevgi var ortada. Artıq sonra yavaş-yavaş yaş həddinə gəlib çatdıqca onlar məktəbə gedirlər, institut, bunlar sonra başlayır artıq yad bir qızı sevməyə. Təbii ki, bunlar hamısı normal bir şeydir, bunlar olmalıdır. Mən də çox danışmayım, indi söhbət əsnasında hələ yenə danışaram. Acımız burada yəqin ki, bu şeyləri çoxlu müdaxilə eləyəcək inşallah. Mənim sözlərimlə də məli gəl ki, razılaşar inşallah. Hə, hacı, bax düzdür, əslində doğru fikirlər söylədi ki, bu günləri mən əslində boşanıb, ayrılıb, mehriban olan çox nadir, belə deyim də, ailələr görərəm. Bəlkə barmaqla saylası qədər. Niyə biz düşmən oluruq? Mən İzzət qardaşımla çox diqqətlə qulaq astım. Sizə də çox diqqətlə qulaq asıram. Ümumiyyətlə, mənim aparıcılar haqqında biraz bir ekskurs eləyək. İcazə verirsiniz də? Əlbəttə verirəm. Demək, aparıcılar müxtəlifdir. Mən çox aparıcılarla oturub durmuşam. Özüm də bir 10-12 dənə veriliş çəkmişəm aparıcı kimi. İnternet TV-də. Yəni, belə bir nəticəyə gəldim ki, bizim aparıcıların böyük bir əksəriyyəti savadsızdır. Böyük bir əksəriyyəti predmeti bilmir. Məsəl üçün, mən bir aparıcılıq eləyəndə birinci borcum bu insanla, 2 nəfərlə, 3 nəfərlə əgər hansısa bir problem, mən onlarla görüşürdüm ayrı-ayrılıqda. Ayrı-ayrılıqda söhbət eləyirdim. Onun əgər yaradcılığı varsa, onun yaradcılığına müraciət eləyirdim. Öyrənirdim. Ondan sonra biz bunlarla veriliş çəkir. Yəni, predmetə emmə prosesidir. Bəli. Bir yazıcı kimi sevgidən söhbət eləyəndə mən nə üçün ekskurs elədim, indi həmin şey üstünə. Bir yazıcı kimi də bütün söhbəti eləyəndə hansısa, məsələn sevgi haqqında söhbət eləyəndə biz predmetin stilik dərinliyinə. Mən sizə sual verəndə də veriliş hansı mövzuda olacaq, siz bunu gizlətdiniz əlbəttə. Nəyin üstünə gəlib bu sevginin? Bizim tənqidçilərimizdən biri deyir ki, yazı, əgər yazı, əgər reallığı, belə deyək də, geyimsiz reallığı əks elətdirirsə, həmin reallıq maraqlı deyil. O bəzədilməlidir. Ondan sonra o yaraşığa minir. Yəni, nədir burada izah olunan nədir? Yəni, yaraşığa minmə prosesi nədir? Sevginin özündə də, belə deyək də, onun bir tərəfinə baxanda, o bəzədilməyəndə, məsələn, Leyli və Məcnun məhəbbəti. Və Leyli və Məcnun məhəbbətini biz doğulandan onu eşidirik və o ilə nəfəs alırıq. Və bu məhəbbətin gözəlliyi ondadır ki, bu məhəbbətin gözəlliyi bizə çatan qədər odur ki, bu yazıcı tərəfindən, şair tərəfindən, dünya əfsanələri tərəfindən, ümumiyyətlə, bütün aşıqlar tərəfindən bəzədilərək bizə çatdırılır. Yəni, bəzəksiz, düzəksiz sevgi bizim İzzət qardaşımızın təklif elədiyi Avropa sevgisidir. Gəldi küçədə bir-birini istədi, getdilər, deyək ki, dedilər, biz ər-arvadıq, tabid edilir. Bu problemləri həll eləmək deyil. Şərqdə buna daha ehtiyatla yanaşılır, daha fundamental yanaşılır, daha böyük uğurla yanaşılır. Hətta o qırğınların olmağı, ayrılanda qırğınların olmağı da o səbəbdəndir. Orada retuş yoxdur, orada bəzək-düzək yoxdur. Yəni, bu insanın sevgisinin, biz təklif edirik ki, Avropa modelini qəbul edək və biz, mən bunun əleyhdarlarından biriyəm. Düzdür, istər-istəməz biz nə isə əxs eləyik, nə isə götürük, nə isə, amma bütün
bütövlükdə əleyhdarlarım. Onda biz Avropanın hər şeyini götürə bilsək, onların mavilərə, mavilərin münasibəti və ilaxud başqa problemləri də çoxdur olabilir. Yaxud onların bizə təqdim elədiyi ana obrazları nə qədər bayağıdır, sevgi obrazları nə qədər bayağıdır, yəni nə mənada bayağıdır. Məsələn, onların küçə qadının bir də görürsən ki, sənə ilahi bir ana kimi təqdim edirlər. Belə şey olar. Bu qəbul olunmaz bir şeydir. Amma şərqdə hətta bütün öz, yəni Azərbaycanda da o cümlədən, bütün ağrıları ilə, acıları ilə baxmayaraq daha realdır, daha gözəldir. Məsələn, insan bir-birindən ayrılanda düşmən kəsilir. Bu, o deməkdir ki, sən bunu bu insanla həyat quranda artıq düşünməlisən. Yəni, götür-qoy eləməlisən. Küçədən tutub bir başa elə, mən səni sevirəm, sən də mənə sevirsən, gəl gedək. Bu, axırı mütləq şəyə gəlib çıxır, Avropaya. Bax, hacı, siz deyirsiniz ki, düşünərək biz sevsəydik, düşünərək biz ailə həyatı qursaydıq, onda heç bu qədər də boşanmalar olmazdı axı. Yox, mən elə demirəm. Yox, siz sadəcə biz ailə problemlərini, ilkin sevgilər var. Əlin ələ toxunması, gözün gözə baxışı. Heç toxunmadan da sevmək olur bəzən. Toxunmadan. Və istəklərin yaranması. Bu, ilahi sevgi olur uşaq sevgilərdir. Yəni, ilkin sevgilərdir. 15-16 yaşında yetkin sevgi deyil. Hətta bunun yetkinləşmə prosesini bizə göstərir. Məhəmməd Füzuli bunun yetkinləşmə prosesini göstərir. Bu, o dəli olur və onu hətta Kəbəyə aparılır. Dağlayırlar bu sağa. Pəmbəy dağ içirə nihandır bədəni. Yəni, İnsanın bədənini o qədər dağ vururlar ki, bunun bədəninə ağıllandırmaq üçün də insanı dağlayanda silkəliyi boyatmaq. Bu da deyir ki, mən ağıllanmayacağım, nə qədər istəyirsən, bədənimə nə qədər dağ basırsan, bu mənim kəfənim olacaq, bu pambıq ki basırdılar ona. Yəni, sözüm nə üstündədir? İnsanın istəkləri başqadır, sevgiləri başqadır, ailə qurma prosesi bir başqadır. İlkin sevgilər çox vaxt... Uğursuz sevgilərdir. Bizim əfsanələrimiz də, bizim dastanlarımız da göstərir ki, ilkin sevgilərin böyük bir əksəriyyəti uğursuz sevgilərdir. Biz də uğursuz sevgini, belə deyək də, tərənnüm eləyənlərik. Bəziyirik onu. Amma bəzəksiz, düzəksiz sevgilər var. Buyur, İzzət, buyur. Mən üzr istəyirəm, Hacı. Bayaq mən ona görə qeyd elədim, dedim ki, bu Avropanı mən misal çəkəndə dedim ki, mən onu tərifləmirəm. Sadəcə demək istəyirəm ki, bir dənə uşaqlar əziyyət çəkmir. Bəli. Bir dənə evlatlar əziyyət çəkmir o anda. Qalan, yəni ki, ər öz işinə, qadın da öz işinə, o gedib öz həyatını qurub, o da öz həyatını qurub. Bir dənə burada əziyyət çəkmək uşaqlar olur. Amma bizdə əksin olur. Bizdə uşaqlar böyük travma olur və uşaqlar qalır ortalıqda. Çox pis vəziyyətdə qalırlar özü də ortalıqda. Və cəmiyyət üçün də nəticədə böyük... Arsa o da uşaq böyüyəndən sonra nə təhsili olur ortalıqda, nə bir şey sonra deyilə ki, bu uşaq sahib çıxan olmadı. Sahib çıxan olsaydı, ana ilə atanın başı qarışdı özünə. Uşaq qaldı ortalıqda. Ona görə də bugün uşağın nəticəsi belə oldu. Bax, bir şey deyim. Bugün məsələn, internetlə evlənənlər var da. Bəli. Baxır, evlənir, görür, gedir və yaxud institutda, orada, burada. Bugün tam azad bir sevgi var. Kim ki müharidə istəyir, görür, sevə bilər. Amma məsəl üçün bizim valideynlərimizin zamanı bir az qayıtsaq, bir məsəl üçün 30 il, 40 il bundan öncə ki, bir az qayıdanda, çox da böyük bir şey, burada heç bir əsr olmuyor belə. Hələ heç yarım əsr deyil. Mən 30-40 ildən danışıram. Məsəl üçün evdə bir oğlanı evləndirəndə, bir məsəl üçün kənddə evləndirəndə, xala, bibi, nənələr filan yığışırdılar məsələn, deyirdilər ki, ay oğlum, filan kəsin qızını görmüşük, sənə üçün bəyənmişik, çox abırlı, həyalı, ismətli, tərbiyəli, köklü, nəcabətli, filan kəsdir. Oğul da deyirdi ki, hə, görmüşəm, hə, tanıram, filan kəs kimi də gördüm və otoru görüm, hə, pis qız deyək, yaxşı qız deyək, baxın da məsləhətçisində ana, deyirdi. Gedirdilər onlar onun qapısına elçilikə, qızı alırdılar, getib gəlirdilər və Çox da gözəl bir dənə, mükəmməl bir dənə ailə qurulurdu və hətta onun başına bir hadisə gəlmiş olsaydı da, gələcəməz üstünə bir 5 il, 10 il keçdi, tutaq ki, məsələn, bu oğlanın başına bir hadisə gəldi və yaxud getdi bir qəza törətdi, bir əlil oldu, şikəst oldu və yaxud getdi bir adam vurdu, getdi türməyə düşdü, o xanım var ha, o xanım o türmədən çıxana qədər ona sədaqətdə olurdu, ər ölürdü.
əri ölürdü, nə başına xına qoyurdu, nə gedirdi, bəzək düzək verirdi özünə, ömrünü günə həsrəyirdi balalarına. Amma bugün evlənənlərin o internetlə, küçədə, institutda, orada, burada, bacaqda, kafedə, diskotekada tanış olub evlənənlərin bugünlərin əksəriyyətindən çox hissəsi gəlib boşanmağa çıxır və boşanandan sonra da 3 gün, 3-cə gündən sonra hər şey unudulur. O öz həyatını yaşayır, bu da öz həyatını yaşayır. Və sonra bu da bunların bugünkü gündə bizim, mən də biraz danışanda deyələ, izlə bu qoca kişilər kimi danışır. Xeyr, mən ya öz yaşım da heç az deyil. Ha? Yəni ki, mənim artıq 41 yaşım var. Yəni ki, mən bu sözü danışanda rahat danışa bilərəm ki, çünki mən artıq bunu görmüşəm. Ən azından bizim vaxtımız, biz uşaq olanda, mən hərdən deyirəm, gənclərə deyirəm ki, sən bilməzsən bunu. Niyə deyirəm? Çünki mən pionerdə olmuşam, komsomolda olmuşam, aktivist olmuşam. Yəni bunların hamısını keçmişəm, görmüşəm. Ən azından məktəbə gələndə bizim məktəbimizin direktoru məktəbdə dururdu qapıda. Kim cin şalbanla gəlib onu dala qaytarırdı. Bizim oğlanlarımızın saçı uzun olandı, qulağın üstündən olandı. Dedi ki, get, saçını qıxdır, gəl. Bəli. Və hansısa bir qızın ağzı nə idi ki, ixtiyarı nə idi ki, o məktəbə fartıqsız gələ və yaxud başında lentsiz gələ. Amma bu günləri necə istirətdə məktəbə gedir. Hamısı burdan qaynaqlanır da. Sonra da gəlir yavaş-yavaş onların üzr istəyir. Onlarda olan o sevgilər ki var, azad sevgi ki var. Amma və yox, biz azadlığın özünün əleyhdarları ola bilmərik. Mən azadlığın əleyhdarı deyiləm. Mən azadlığın əleyhdarı deyil ki. Mən əksinə belə sayıram ki, hətta sizin təklif elədiyiniz model ki, yoxdur. Məsəl üçün, tərənnüm elədiyimiz, mən də tərənnüm eləyim, deyəm ki, bəli, qızın seçilməyi, gətirilməyi və ilaxır, ananın, bacının, xalanın seçməyi, bütün bunlar hamısı bizim bir modelimizdir. Bu da bir model. Bu Leyli və Məcnun modelinə qarşı yaradılmış bir modeldir. Və bu modelin onlar o uğursuz sevgini görərək Məcnun hələ də fakt elə olub olmayıb. Bu biz və Leyli və Məcnun deyəndə model sayırıq bunu. Çox üzr istəyirəm. Bu günləri baxma, ən maraqlıdır hamı o Leyli Məcnunu nə bilim Qosrov işini əfsanə də özü də olub olmayıb bilinmir. Məhəmməd Füzuli də yazıb, Nizami Gəncəvi onlar 800 il qabaq yazıb. Onlar yazmıb. 41 dənə görünə ki biz tanıdıqlarımızdır. Bütün şərqdə, bütün Qazaxıstandan tutmuş, Türkmənistandan tutmuş, Özbəkistandan tutmuş, Türkiyədən tutmuş, bütün Osmanlı hər yerdə bu Leyli Məcnun hamı dedir ki mənimdir. Yox, hamı dedir ki mənimkidir. Yox, bizim deyəndə bu modeldir. Bu da bir modeldir. Sizin təklif elədiyiniz də bir modeldir. Bizim nənələrimizin, babalarımızın da bir modeli olub. Bizim Avropadan da bir modeli görürük və onu da biz bəyənirik. Bayaqları özünüz internetdən misal gətirdiniz. İnternetdə tanış olmalıdır. Və bu da bir modeldir. Və istər istəməz bu modellərin içərisində seçim. Əvvəllər seçim imkanı 1-2 Leyli və Məcnun, bir də xalanın, bibinin seçdiyi qıza evlənmək. Ananın seçdiyi qıza evlənmək. Bir model, iki model. İki modelimiz var. İndi bizim qabağımda bir neçə model var. Bəlkə də mən deyərdim ki, onlarla model çıxıb ortaya. İndi bu onlarla modelin içində cavanın seçmə imkanları daha böyükdür. Yəni onun azadlığını onun əlindən almaq mümkündür. Hacı, mən birazdan sizə suallarım olacaq. Sizə çox xahiş edirəm ki, bir ifa gəlsin sənlə, tamaşaçılarımız da eşitsinlər. Və daha sonra bayaqdan bu Leyli Məcnundan da indi yoxdur mu ki, elə sevgilərimiz biz onlardan danışaq? Niyə hələ də Leyli Məcnundan danışırıq? Mən Leyli Məcnunu bir dənə sevmişəm, harda xoşlamışam. Sadəcə Üzeyir Hacıbəyin ona opera qoyanda. Çünki Üzeyir Hacıbəyin həqiqətən də onu elə bir dənə gözəl bir şəkildə opera gətirdi, səhnəyə gətirdi ki, mən hər dəfə Uzun Ömrün Akkordları filmi var ya Üzeyir bəyin haqqında. O filmi haçan versələr, dəfələrlə baxacam. Çünki o filmdən elə zövq qaldıram ki, Üzeyir həyatından. Orada məsəl üçün toxunur da, o dedi ki, məsəl üçün Məhəmməd Füzulinin götürür qəzəlindən, deyir ki, Leyli Məcnun, deyir ki, ondan qabaq 800 il qabaq Nizami Gəncəvəli. Gör, əsrlər boyu bu Leyli Məcnun, Leyli Məcnun, Leyli Məcnun. Bu günləri, ümumiyyət, mən istəyərdim ki, tamamilə bu qalsın bir qıraqda, biz özümüz gördüyümüz Leyli Məcnunlardan danışaq. Valla, bəli, o qədər gözəl sevib sevilənlərimiz var ki, gəlin onlardan danışaq. O sevib sevilənlərin şərəfinə bir mahnı oxuyaq. Oh, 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 oh
Sen gedenden gözüm sen arayır. Gece yatmır duygularım uyanır. Hesretinin yaşı akır dayanmır. Dehara gitmesen sen benden ayrı. Dözmürem hesrete ayrılık yeter. Kayıtsan geriye bu hesret biter. Bir ince tebessüm yüzünden öper. Ne vaktır gülmürem ben senden ayrı. Sen benden uzakta ben senden ayrı. Gel bitir hesreti ürek yaralı. Dön gel yüreğimin sevgisi yarı. Yaşayabilmirem ben senden ayrı. Sen benden uzakta ben senden ayrı. Gel bitir hesreti ürek yaralı. Dön gel yüreğimin sevgisi yarı. Yaşayabilmirem ben senden ayrı. Bir zaman sevgilim yarım değerdin. Eşkine o dolum yanım değerdim. Can alıp ömrüne kalım değerdin. Harda kalmışsan sen benden ayrı. Hatirem benimle gecem gündüzüm. Gözümün önünden çekilme düzüm. Söyle sensizliğe ben nece dözüm. Sensiz hatirenle ben senden ayrım. Sen benden uzakta ben senden ayrım. Gel bitir hesreti ürek yaralı. Dön gel yüreğimin sevgisi yarı. Yaşayabilmirem ben senden ayrım. Sen benden uzakta ben senden ayrım. Gel bitir hesreti ürek yaralı. Dön gel yüreğimin sevgisi yarı. Yaşayabilmirem ben senden ayrı. Sen benden uzakta ben senden ayrı. Gel bitir hesreti ürek yaralı. Dön gel yüreğimin sevgisi yarı. Yaşayabilmirem ben senden ayrı. Sen benden uzakta ben senden ayrı. Gel bitir hesreti ürek yaralı. Dön gel yüreğimin sevgisi yarı. Yaşayabilmirem ben senden ayrı. Çox sağ olun, teşekkür ederim. Çok sağ ol. Bak, İzzət söyledi, yaşayabilmirəm mən sənə. Bu da bir sevgidir. Ümumiyyətlə, sevgilər haqqında danışanda Peyğəmbər əleyhissəlamın öz zövcəsinə, Xədicə, Həzrəti Xədicə anamıza olan sevgisini unutmaq olmaz. Və ya Əli əleyhissəlamın öz zövcəsinə, Fatimə-i Zəhraya olan sevgisini unutmaq olmaz. Yəni bunların sevgiləri haqqında, biz sevgi haqqında danışanda məhz bu sevgiləri düşünür, danışırıq. Biz əlbəttə o xırda, deyək ki, məktəbdə mən biraz çox vurğun idim, belə deyək də, 6 yaşım olanda vurulduğum qız yadımdadır, yaxud 11 yaşım olanda vurulduğum qız yadımdadır. Belə-belə, yəni bu yaşda hər bir yaşın özünün sevgisi var. Elə bir sevgilər var ki, əbədi sevgilər, ana sevgisidir,
ata sevgisidir. Bunlar əbədidirlər. Lakin müvəqqəti olan sevgilər var. Hətta bizim çox tənqid elədiyimiz bu günləri Leyli və Məcnun sevgisi də əlbəttə o da tənqid olunmalı tərəfləri çoxdur. Hacı, ağır məsəl sual verim. Bu idealı... görmüşsünüz özünüz gözlərinizdən bu qədər sevib sevilən. Nə tər? Bax, bayaqdan Leyli Məcnundan danışırsınız. Siz Leyli və Məcnundan danışırsınız. Ona görə deyirəm ki, bu ideal bir variantdır. Deməli, belə deyək də kobud mənada. Mənim gücüm çatır barbarisan. Barbarisan. Sormağa. Şokolada gücüm çatmır. Yəni bu fərqləri deyirəm də şokolad yoxdur da. Mən özümü öldürməməliyəm ki, barbaris var da, bu barbarisdən istifadə eləmək lazımdır. Yəni insanların yanaşma tərzi olmalıdır. Böyük sevgilər var, məsəl üçün ilahi sevgilər var və bu ilahi sevgilər məsəl üçün belə kobud mənada desək, bu ilahi sevgilərin dalınca getmək də lazımdır. Və yəqin ki, lazımdır. Bu insanı təmizləməyə Nizami Gəncəvi deyir ki, insan dünya yaranmışların əşrəfidir. Lakin bu əşrəfliyə çatmaq üçün o nə qədər yollar keçməlidir. Çünki insan belə deyək də, keç şunamdan ayarla, natəmizlik içində yaranır. Və bu natəmizlikdən yaranan insan bütün ömrü boyu çalışmalıdır ki, əşrəfə çevrilsin, qızıla çevrilsin. Ən gözəl bir şey. Və bu sevgi insanı ancaq əşrəfə çevirə bilir. Yəni, kobud mənada desək, gündə bir xanıma, bir qıza vurulan kişilər var. Yəni, və bunun vurğunluğunda da bir həqiqət var. Sadəcə, bunun beyni bu cür işləyir də. Amma söhbət ondan gedir, bir insanın, bir qadının, bir kişinin bir-birinə vurğunluğu ola bilsin ki, illərlə, bəlkə də 50 il, 60 il çəkir. Bu vurğunluq var və bu insanların biz ideallaşdırmalıyıq və cəmiyyətə də biz bunları təqdim eləməliyik. Gündə internetlə vurulmaq olmaz, internetlə evlənmək olmaz. Xala bibinin dediyi ilə də evlənmək olmaz. Yəni, bu haray canadır bizə? Gözəl xanıma, aydın da hacı, bax, deyilir gözəl xanıma, belə bir misal var da, deyir ki, gözəl simadan 40 günə doymaq olur, gözəl xasiyyətdən 40 ildə doymaq olmur. Bilirsin, hacı, bu gözəl sima, o pırlafqada mal qoysa, nə satırsan? Məsəl üçün, tutaq ki, hər hansısa bir mal, fərqi yoxdur, istəyir bazarda, istəyir geyim dükkanında. O bayırdan sən kesəndə maşınla onu görürsən, gözəlliyini görürsən, sonra girirsən içəri. Gəlib girəndən sonra materialını əlbir, baxırsan, görürsən ki, material xoşuma gəlmədi. Adı bir şey. Məsəl üçün, gəlib görürsən ki, qarpızın elə bir dənə gözəl bir vidi var ki, bıçağı bir dənə vurursan, açan kimi görürsən, içi ağab bağlıdır. Xoşuma gəlmədi. Çox, və yaxud indi mən bunu onu misal müqayisə eləmirəm, ha. Görə bilərsən ki, çox gözəl bir qızdır, çox gözəl bir xanımdır. Amma sən onu danışdırandan sonra, onun xasiyyətini görəndən sonra görürsən ki, üzr istəyirəm, bu bir köbülə adam deyilmiş ki. Və yaxud əksinə, və yaxud bir kişi, gözəli bir oğlan, bir yaraşıqlı bir oğlan, çox belə baxımlı bir, karizmatik bir oğlan. Amma görürsən ki, danışdırandan sonra görürsən ki, əxlaqsızın biri, tərbiyəsizin biri, köbudun biri, danışığını bilmir, yerini bilmir, ədəbi yox, ərkəni yox. Yəni, bunu tək qızlara şamil eləmiyor, məzələr, hər iki cinsə aiddir. Bax, bayaqları hacı bir dənə gözəl şey qeyd elədi ki, sevgi, bax, bizim Peyğəmbərimiz, o Yusuf Peyğəmbəri misal çəkir, məsələn, Yusuf Peyğəmbəri bütün Misir qadınları hayran edir, düzdür, hamısı ölürdü onun üçün. Onu görəndə barmaqlarını doğradılar belə alma soyanda, amma bilmədilər barmaqlarını soyurlar. Yusuf Peyğəmbər zaldan çıxandan sonra hiss elədilər ki, barmaqlarımızı kesmişik. Halbuki insanın barmağını bir dənə gecən qan verməyə, balaca bir dənə iğnə batırırlar sənə, əli bir tez çəkirsən ki, incidəcək səni. Yusuf Peyğəmbərin gözəlliyini görən xanımlar bıçaqla barmaqlarını doğrayır, hiss eləmir, doğrayır. Bax, gör gözəlliyə. Məsələn, o bir dənə lətifə kimi də bir var. Lətifəyə oxşadıb, düzüb, qoşublar. Deyilə ki, bir oğlan bütün günü ömrünün axırına qədər sevgi həyatı yaşayır. Zinazadan biri olur, o bir dünyada axirət günü Allah onu sual eləyəndə ki, bəs sən bu qədər günah eləmirsən, deyir, məni gözəl yaratmışsan, ay Allah, bütün xanımlar mənim üçün ölürdü, mənim belə gözəl yaratmıyordun. Allah təala Yusuf Peyğəmbərə gətirir, onun üzrünü göstərir ki, bir bunun gözəlliyinə baxamə, heç bir həyatı boyu bir dənə qadına yaxın düşmədi və yaxud zina etmədi. Evləndiyi o da iki qadını var idi, iki xanım aldı, sonra Züleyxanı alır da, ondan da evlatları olur. Yəni ki, burada sevgi artıq gör neçə illər, zülümlər çəkəcək, Züleyxa gəldi, Yusufə çatdı. Gör nə
qədər neçə il, 40 il Züleyha Yusuf'un həsrətini çəkdi, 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 gözləri kör oldu, qocaldı, evindən, eşindən, yoxsulluğa gəldi. Amma gəldi, axırda o ülvi sevgisinə çata bildi. Axırda Yusuf'a çata bildi, onu əldə eləyə bildi. Amma onu əldə eləyəndən sonra da qayıtdı ki, mən Yusuf'a əldə eləyəndən sonra həqiqi aşiqimi tapdım, Allah'ı. Bax, söhbət bundan gedir ki, bizim əsl məhəbbətimiz geri bincə Allah olsun. Bəli. Biz əgər Allah'ı bir bəndə, bizi kim yaradıb? Allah yaradıb da. Biz əgər bugün bizi yaradanımızı, bax, bizə bugünlər görsən ki, bir insandır, yoxsuldur, kasıbdır. Evi yox, eşiyi yox, parası yox, pulu yox, üstü yox, başı yox. Amma onun bədənində birisə milyonlarla pullar yatır. Allah bir bəndəni, bir insanı yaradanda adi bir şey, məsələn, deyirlər ki, filan kəsin ilik sümü, ilik lazımdır ona, nə bilim, ilik sümündən. Bir insanın bədəninin sümünün içində, bir insanın bədəninin sümü 4 kilodan çox ilik var. Amma görürsən ki, 1 qram iliyin qiyməti neçə min dollardır. Gör bir insanın bədənində elə yatan pul nə qədədir. Allah gör bir insanın nə qədə ona varlıq verib. Gör nə qədə onu bahalı bir məxluqat yaradıb da. Gör nə qədə varlı bir məxluqatdır insan. Amma biz öz qədrimizi bilmirik. Sərxoşluq edirik, nə bilim, avaraçılıq edirik, maşına minirik, ən axır sürəti pedalı basırıq, dibinə qədər gedirik, bir dənə hadisə törədirik, başqasını bədbaxt edirik, özümüzü də bədbaxt edirik, şikəst oluruq, düşürük, nə bilim, aylarla, illərlə, günlərlə xəstəxanalarda yatırlar, sonra nə bilim, əlil arabasında olurlar, özümüz özümüzə qəsd edirik. Özümüz özümüzə qəsd edirik. Biz amma olmaz ki, Allah bizi yaratdığı kimi. Elə biz özümüzü qoruyaq, saxlayaq, elə axırda da özümüzü Allah'a o cür təslim edəyək. İnsan buna inanmır. Deyir ki, əşyə, deyirsən ki, axirət günü sənin qolun dil açıb danışacaq. Əl qol açıb danışaq deyəcək Allah'a ki, mən istəmirdim bunu oradan oğurlayam. O məni istiqamətləndirdi ki, mən onu götürdüm. Göz deyəcək, mən ona baxmaq istəmirdim. O məni istiqamətləndirdi ki, ora baxkına. Bəs insanın bədən üzvləri səndən Allah'a şikayət eləyəndə, bəs onda nə edəcəksən? Bəs onda bundan, ona görə ilk məhəbbət, ilk insanın sevdiyi Allah olmalıdır. Gəli Allahı sevəsən ki, və Allahın yaratdıqlarını da sevə biləsən. Düzdür, ülvüm sevgi ana atabı öz yerində. Amma ananı atanı da bizə bəxşən, bizə ana ataya bəxş edən Allahdır. Hər bir şey bizi yaradan Allahdır. Bugün biz bu rahat bir divan kresloda əyləşmişik. Bunu kim yaradıb? Təbii ki, Allah göydən düşüb ya bunu toxumayıb ki. Amma Allah bir insana elə bir dənə şuur verib ki, o insan bunu yarada bilib, tikə bilib. Dur sən də bir dənə bu divandan düzəltməyim üçün. Düzəldə bilərsən, yox. Və yaxud bu divanı düzəldən gəlib sənin kimi burada aparıcılıq eləyə bilər. Mənim kimi oxuya bilər, yox. Hər kəsinə Allah bir dənə istedad verir də, hər kəsinə Allah təala bir istedadla xalqa tanıtdırır. Bunu kim eləyib? Allah eləyir də. Bunu Allahdır, yəni Allah eləyir, başqa bunu, heç kim bunu, gözə görünməz bir Allahımız var. O Allah hərdən görsən ki, məclislərdə bir 60 yaşı var kişindir ki, mən o göydəki kişiyə, sən o göydəkini birinci göydə deyil, Allah hər yerdədir. Bəli. Allah hər yerdə var. İkincisi, sən onun cinsiyyətindən nə xəbərin var ki, o kişidir yoxsa qadındır. Allah doğmayıb, doğmayıb. Bunu Quran yazır ki, Allah doğmayıb, doğmayıb, şəriki yoxdur, bənzəri yoxdur. Evladı yoxdur, atası yoxdur, anası yoxdur. Amma görsən ki, bir axıl bir insan, 70 yaşında bir adam oturur, deyir ki, məsəl üçün, gəlin de, bunu da qaldıq bu badələri içək, Allahdan arzu, Allahın adını çəkir, deyir ki, bunu içək, Allah təala ən pis günümüzü belə eləsin. Hətta bundan da pis gün olacaq ki, sənin əlindən araq düşmür. İnsanın sevgisi birinci oradan başlamalıdır ki, mən Allahı sevməliyəm. Allahı sevsəm, bax, Həzrət Əl-Əl-Əsəlamdan danışdı bayaqları. Bax, xanım Məryəm, İsa Peyğəmbərin anası. Məsələn, o bir dəvə, o zamanda deyirlər ki, İmam Cəfər Sadiq Əl-Əsəlamı sual edirlər ki, belə çıxır ki, xanım Məryəm, xanım Fatimə Zəhradan üstün qadındır. Deyir, yox, deyir, bəs onda niyə görə ki, Məryəmi Allah təala heç bir kişilə ailə qurmadan dünyaya evlad gətirdi. Amma Həzrət Əl-Əsəlam, amma xanım Fatimə Zəhra Həzrət Əl-Əsəlamla evləndi, ailə qurdu və dünyaya İmam Həsən, İmam Hüseyin, xanım, bunlar, bu insanlar dünyaya gəldi. Belə çıxır ki, onda xanım Məryəm, xanım Fatimə Zəhradan məqamı üstündə ucadır, deyir, yox. İmam Cəfər Sadiq Əl-Əsəlamın açıqlamasına bir bax, gör necə mükəmməl açıqlama var burada. Deyir, o zamanda, Məryəmin zamanısında, Allah Talla Həzrət Əli qeyrətində bir kişi tapmadı Məryəmlə evləndirsin. Əgər o zamanda Əli qeyrətində bir insan tapsaydı, xanım Məryəmlə evləndirəcəkdi. O yox idi deyə evləndirmədi. Bax, xanım, bax, ərəblərdə bu dəbdir də, məsələn, 3-4-5 arvad almaq, 8 arvad almaq, 10 arvad almaq. Hətta o vaxtları bütün peyğəmbərlərin də arvadları çox olub, imamların da arvadları çox olub, ərəblərin, tacirlərin, hamısının arvadları çox olub. Amma İmam Əl-Əl-Əsəlam xanım Fatimə Zəhrəyə o qədər məhəbbəti var idi ki, çünki peyğəmbər qızı idi və ona olan aşiqliyi, ona olan dürüstlüyü, ona olan diqqətliyi, ona olan hörməti xanım Fatimə Zəhra dünyadan köçənə qədər ikinci arvad almadı. Onun üstünə xanım gətirmədi.
Deyirlər ki, məsəl üçün bizdə olma, müsəlmana arvad almaq, çox arvad almaq olar da. Olar, bəs Həzrət Əli Əsəlam özü bir nümunə deyirdi. Nümunədir də, nümunə göstərdi ki, bax, məsələn, xanım Fatimə Zəhra 9 il, ondan sonra düz 9 dəfə ailə qurub, 9 dəfə xanım olub, 34 evladı var, 34 evladından 22-si kişidir, qalanı qadın. Onların da 12-si elə Kərbalada şəhid oldu. Amma burada bir şey var ki, bax, görgün əngi xanım Fatimə Zəhraya qədər, o dünyasını dəyişməyənə qədər, şəhid olmayana qədər Həzrət Əl-Əsələm evlənmədi, ailə qurmadı. Halbuki Həzrət Əl-Əsələm hansı bir qapıya geçsəydi, ona qızı göydə verəcəkdilər. İzzət, çox maraqlı danışsan, həqiqətən çox maarifləndirici və tamaşaçılarımızın da hacı İzzətin ifasından sonra xahiş edirəm, gələrsiz o sözün üstündə, çox xahiş edirəm. Mütləq gələcəyik onu. Gəlsin İzzətdən ifa. Başka hiç kimse yok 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 bana ne hallerdeyim bir bilsen bir sor sor bana seni seviyorum canım desem çok zor sor bana neler çektim inanmazsın bir sor sor bana yapma ne olur kızarsam son olur ikimize bu dünya inanın ki dar olur yapma ne olur kızarsam son olur ikimize bu dünya inan ki dar olur rinna rinna rin yarim suya düştü hayalim ne olacak şimdi halim ben rinna rinna rin yarim rinna rinna rin yarim suya düştü hayalim ne olacak şimdi halim ben rinna rinna rin yarim Başka hiç kimse yok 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 bana ne hallerdeyim bir bilsen bir sor sor bana seni seviyorum canım desem çok zor sor bana neler çektim inanmazsın bir sor sor bana yapma ne olur kızarsam son olur ikimize bu dünya inan ki dar olur yapma ne olur kızarsam son olur ikimize bu dünya inan ki dar olur rinna rinna rin yarim suya düştü hayalim ne olacak şimdi halim ben rinna rinna rin yarim rinna rinna rin yarim suya düştü hayalim ne olacak şimdi halim ben rinna rinna rin yarim elimden aşka merhem olmaz ki şu benim deli gönlüm senden ayrılamaz ki sonuna da bakmam aldırmam aşka merhem olmaz ki şu benim deli gönlüm senden ayrılamaz ki rinna rinna rin yarim suya düştü hayalim ne olacak şimdi halim ben rinna rinna rin yarim narin narin yarim suya düştü hayalim ne olacak şimdi halim narin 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 yarim sağ ol,
güzel. Teşekkür. Çok sağ ol. Teşekkür ederim. Bilmiyorum son zamanlar bu mahnını bu mahnını yeniden sevdim. Bu mahnı bilirsen de hardası biri 20 yıl var. Benden çok yaşı var. 20 yıl ha, var bu mahnı çoktan. Emrah'ın ola belə hansı arda arda albomla bıraktığı vaxtlar idi. Bu mahnı çok da tutmuşdu. Ben bu son aylar ərzində bir şey bundan qabaq bu mahnı internete karşıma çıxdı ve efirde gördüm. Bir kız Ebru'du benim adına sebele bir. Gördüm oxudu. Yeni aranjmanda hoşuma geldi. Maraqlı geldi. Mənim ki bu mahnı, yani ki önə mahnılarda var. Görsən her zaman o itirmir öz gücünü, qüvvətini. Tamam, şartı sevgisini. Yeniden indi bugünləri görürüm ki bugün oxuyurlar. Köyünün mahnılar elə bilginən ki Bradit də biraz o qaza artır. Ha, bugün nəsə maraqlı geldi. Mənə yeniden bu mahnını oxudum. Özü də bugün oxuyuram da şov proqramlarda, harda bu mahnını eşidən millet hamısı oynayır bu mahnıya. Bu mahnı unutulmur da belə. Onu bilirəm ki bu yaxın günlərdə bilmirəm niyə bax elə bir ki onun gedilere Allah adamın ürəyincə versin. Son zamanlar bilmirəm niyə bu mahnı çox diqqətimi çəkib. Böyle bak indi də tam üstünə düşdü ki gəldi sənin fədin. Çox da gözəl oldu. Biz söhbətin üstünə qayıdaq. Söhbət nədir? Allah bak bu gün mövzumu sevgidən nifrətədir də. Sevgi çox sevib də, illərdir sevib də ona nifrət dərhal bir anıyla, bir hərəkətiyle, bir kəlməsi ona nifrət elədiyimiz insanlar var mı? Onun üstünə gəlirəm. Elə sevginin ilk öncə biz çox vaxt bilmirik. Məsəl üçün o qurban olduğum hayatta sevgidən de çox vaxt insan uzun müddət ondan xəbəri olmur. Hətta o namaz qılır uşaqlıqdan yenə də o sevgidən xəbəri yoxdur. Deməli, mən başıma hardasa bir neçə il bundan qabaq, 4-5 il bundan qabaq belə bir hadisə gəldi ki, çox böyük haqsızlıqla üzləşdim. Çox böyük çox böyük zərbələr aldım. Və o qurban olduğumun köməyi ilə hər şey yerinə düşdü. Hətta fərz eləyə belə deyə də, əlimdən bir manatlıq mülküm gedmişdisə, mənə Allah o qurban olduğum 2 manat da verdi. Elə bilginən ki, o hadisə belə oldu ki, gecə birdən-birə məni elə bilginən silkələyib yuxudan oyatdılar. O sevgi insanın ürəyindədir. Onun oyanmaq vaxtı var. Allah sevgisi də, şəxsi, insanı sevgisi də, qadın sevgisi də, hamısı insanın ürəyindədir. Onun oyanma vaxtları var. Və mən elə həmin gecədə qərar qəbul elədim ki, Allah Taala'nın evini mən ziyaret edeceğim. Yani o kadar büyük sevgi mənim ürəyime vəh kimi daxil oldu ki, mən həmin gecə o qərarımı verdim. İndi səbir edin ki, məhəbbətdə də elədi. Qız, oğlan məhəbbətində də elədi. Hətta sənət məhəbbətində də elədi. Məsələn, insan öz sənətini sevir. Bəzən deyim ki, mənim ilk hekayəm çıxanda, 18 yaşım vardı, ilk hekayəm çıxdı, Ədəbiyyat İncəsənət qazetində, 3 dənə, 4 dənə qazet vardı da. Ədəbiyyat qazeti bir dənə idi, Ədəbiyyat üzrə, belə deyək də. Mənim orada... 3-4 qazetində hamısı bizim rus qazetləriydi. Hə, elə idi. Orada çap olunanda, deməli, 3-cü kursda oxuyurdum. Çap olunanda... Mənim ilk məhəbbətdən aldığım zövq qədər mən həmin o yazını görəndə aldım. Eyni zövqlərdir. Yəni insan ədəbiyyatda da o zövqü ala bilər, sənətdə də o zövq. Məsələn üçün Əminə Xatun öz sənətində püxtələşir və efirə çıxanda sevgidən aldığı zövq qədər eyni zövqü alır. Və bu da ola bilər. Yox, mən demirəm ki, bu belədir. Bu da ola bilər. Yaxud İzzət qardaşımız hansısa bir mahnını oxuyanda axırda aldığı zövqü deyək ki, eyni sevgidən də aldığı zövq qədər ola bilər. Qaldı o şeyin üstünə qayıdaq ki, düşmənçilik, nifrət. Əgər biz ideal sevgidən söhbət eləyiriksə, nifrət olmamalıdır. Yəni, sevdiyin adama nifrət var. Hətta hacı, amma belə bir misal var da, deyir, uman yerdən küsürsən, elə o sevdiyin insandan incir də, bəzən insan. Qısa reklamlarımız var, çox xahiş edirəm. Qısa reklamlardan sonra bayaqdan bizim tamaşaçılarımız zəngirlər. Sadəcə hamısını efirə qoşa bilmirik. İzzət, mən eşidirəm, inan ki, buradan. Hərbiçi qardaşlarımıza mən buradan salam göndərəm. Hərbiçilərimiz zəng vururlar, bax, söylürlər ki, İzzətdən bir ifa istəyirik. Elə növbəti mahnı da gələcək mən sizlər üçün. Qısa reklamlarımız var, xahiş edirəm. Daha sonra söhbətlərimiz devam edəcək.
Bendi belki bana neylesin ki sev, sazından danışır her oba, her el. Adınla seslenir orta sarı tel, bu senet yolunda bir sen ay üstad. Dünya TV Nefri'nde yeni müsabika. Sazlı Dünya. Saz ifaçlarının yarışması. Yaş mahdudiyeti olmadan istedadına güvenen herkes yarışmada iştirak edebilir. Arzu edenler 018-658-3525 052-155-0320 telefonuyla əlaqə saxlaya və ya Dünya TV'yə müraciət edə bilərlər. Qalibi qiymətli hədiyə gözləyir. Hayallarınızdaki ev, hayallarınızdaki ipotek imkanlarıyla. İstədiyiniz Kristal Abşeron layihəsinə gəlin, xəyallarınızdakı tam təmirli mənzilləri 25 illik manatla ipoteka imkanı ilə əldə edin. Arzuladığınız ev indi aylıq 182 manatdan başlayan qiymətlərlə. İlkin ödəniş 6426 manat. Ətraflı 018-64-2-0200. Kristal Abşeron. Xəyallarınızı inşa edirik. Bir bakışla sen
sana. Vuruldum, vuruldum, vuruldum sana. Alıştım, alıştım, yaman alıştım sana. Alıştım, alıştım, yaman alıştım sana. Alıştım, alıştım, alıştım sana. Çok sağ ol. Çok sağ ol, teşekkür ederim. Bak fikir verin, böyle mahnılarımızın hele bugün yazan şairlerimiz de, bütün şehir yazan şairlerimizin de şehirlerinde kitaplarını ele alırsan, 90% orada məhəbbət, sevgi mövzusundadır. Bəzən görsən ana mövzusu var, vətən mövzusu var, nə bilim torpaq mövzusu və bayraq mövzusu, amma əsasən görsən şeirlərin çoxluğunu. İdeallıq bizim üçün nümunədir. Mən bayaq dedim də, biz hansısa bir gözəlliyə qarşı gedəndə yol ərzində əlbəttə ola bilsin ki, nəyisə itiririk, nəyisə qazanırıq. Bu həmişə belə olub. Və biz 100%-li, məsələn üçün belə təsəvvür edək ki, Leylini, Qayda Leyli olmaz, Leylini Məcnuna ərə verirlər. Atası deyir ki, bəli, mən qızımı verirəm sənin oğlu. Və indi təsəvvür elədiniz də, bunlar artıq ərə arvaddılar. Bunların sevgiləri artıq keçəcək, məsələn, övladlarına. Bizdə də real həyatda bu cürdür. Yəni, qadın, qız və oğlan arasında məhəbbət onların övladlarına, ailəyə və ilaxır bunlara keçir. Ondan da sonra nəvələrinə keçir. Yəni, bu sevginin özünün realizə olunma prosesi gedir. Leyli və Məcnun məhəbbətində həmin sevgi realizə olunmur. Havada qalır. Bizim üçün ideallıq da oradandır. Həmin o ideallıq da oradan yaranır. Məsələn üçün, biz gedirik Kəbə evini ziyarət edirik və bu bizim arzularımızdan biridir. Hər bir müsəlmanın arzusudur ki, o mütləq bu sevgidir, Allah sevgisidir. O yolu gedməlidir. Oranı ziyarət eləməlidir. Bu sevgidir. Və bu yol ərzində ola bilsin ki, 20 yaşında, ola bilsin ki, 30 yaşında, 40 yaşında, 50 yaşında, 60-70 yaşında bu realizə olunur. Bu sevgi realizə olunur. Yəni gedirsən, görürsən və sitayiş edirsən. Belə deyək də, orada indi təsəvvür eləyin, bax görün sevginin Əcər-ül Əsvədə əlimi toxundurmaq üçün, öpmək üçün. Axındır, böyük bir axındır gedir, bax pərçim alında gedir, bax belə, pərçim alında. Hamı ehramdadır, pərçim alında gedir. Tərpənməyə yer yoxdur. Yəni dönməyə yer yoxdur. Bir yerə gedib, məsələn Allah... Allah deyə deyə, Allah Əkbər deyə deyə, bir də görsən ki, səni bax, buradan ora atdılar. Mən elə oldu ki, 3 dəfə yaxın gəldim. Bax, məni axın atdı. Gəldim, əlimi çatdırdım, əlimi vurmaq istəyəndə, məni axın yenə də geri atdı. 4-cü dəfə getdim, 4-cü Allah deyə deyə getdim. Lap yaxın, elə bir gəl ki, mənim birdən-birə belə aralandı o axım. Birdən-birə aralandı, mən getdim, çıxdım düz onun qabağı. Onun o abadokundan mən öpdüm, əlimi vurdum. Yəni, söhbət nədir? Bu sevgidir və öz sevginin realizə olunma prosesidir. Allah Taala da deyir ki, o qurban olduğumda deyir ki, yəni öz sevgivin dalınca getkinə, öz istəyivin dalınca getkinə. Sənətdə də öz istəyivin dalınca getkinən, məhəbbətdə də ailə, yəni şərqin özünün çox böyük üstünlükləri var. Hacı, aydında bizim tamaşaçımız var, mən çox üzr istəyirəm, sözü kəsirəm, tamaşaçımız var, xətti istəyirəm, qəbul eləyək, görək nə söyləyəcək bizə, Yusif bəy xəttədir, alo. Bəli. Alo, sabahınız xeyir olsun, Əmrə Xatın xanım. Hər vaxtınız xeyir olsun. Necəsiniz, Əmrə Xatın xanım? Təşəkkür edirəm, sizlər yaxşı olun. Deməli, sayılıb seçilən qonaqlardan birini gördüm, şad oldum. İzzət müəllim. Çox sağ olun. Xoş gəlib, səfa gətirib. Çox sağ olun. Böyük hörmətimiz var. Var olasınız. Hacı Qəni, Allaha and olsun, Əmrə Xatın xanım, o qədər o demokratik fikirləri ilə, gözəl fikirləri ilə Yusif dayın qəlbinə girib, mən istəyərdim, bütün yazarlarımız onun kimi cəsarətli olsun. Deməli, Əmrə Xatın xanım... Hacı çox cəsarətlidir, özdə sevgi mövzularında ələxsus cəsarətlidir, deyin biləsiniz. Vallahi, billahi, hələ mən televizora baxan adamam, belə demokratik, gözəl fikir söyləyən, əsil qayda qanunlar necədir, onu üzə çıxaran ikinci bir mən yazısı hələliyi görmürəm. Yəni, standart şablon biz onları görmüşük, Əmrə Xatın xanım.
Əmrə Xatın xanım, Həsən müəllim mənə danlayar, qoy mən mövzuya fikrimi bildirim. Buyurun. Deməli, Əmrə Xatın xanım, mən fikrimi fərqli bildirəcəm, amma yenə gələcəm həmin nöqtəyə. Deməli, Əmrə Xatın xanım, belə sadə danışıram. Yəni, nifrət qazananlar var, nifrət qazanmayanlar var. Yəni, bax, belə bir fikir var, iki kuplet şeyə söyləyəcəm, orada çox gözəl fikirlər var. Rəfiq Zəka məlum məsələdir. Bizim xalq yazıcımız, şairimiz olub, onun fikirlərindən mən çox bəhrələnirəm. Belə bir fikir var, özündən incitmə aman qonşunu, hər gün görməlisən həmən qonşunu. Dostuma demirəm düşmənimə də, Allah göstərməsin yaman qonşunu. Bax, indi bu yaman insanlar var, ha, tək sevgidə olmur ki. Bax, indi bu misraya da diqqətlə qulaq asın. Yamanlıq kölgədir insan gözündə. Yamanlar hər sabah bir don geyəndir. Əsl yaxşı insan bu yer üzündə yamanlıq barədə düşünməyəndir. Görürsünüz, bu axırıncı bu dediyim bu şeydə bu insanlar heç nifrətə gedə bilərlərmi? Heç vaxt. Amma o yaman insanlar biraz açıqlama verim. Yəni, bax, məsələn, bu həyat təcrübəsindən çıxış eləyərək söyləyirəm, bax, yaxşılıq başa düşməyən, əsəbi, kobur, qiymət verməyən, yekəxana, özünü üstün bilən, heç kimi bəyənməyən, bax, bu insanlar var, istəyir qonşu olsun, dost olsun, sevgili olsun, qardaş olsun, iş yoldaş olsun, bu xüsusiyyətlər kimdə varsa, vallahi billahi, avtomatik o nifrətə gedir o yol. Yəni, o nifrətə gedən yol tək sevgidə deyil. Amma bir şey də var ki, əsl sevgi, Əmrə Xatın xanım, bu mənim öz fikrimdir. Bayaqdan şairlərin fikrini söyləyirəm, bu mənim öz fikrimdir. Əsl sevgi heç vaxt nifrətə çevrilə bilməz. Allah razı olsun, Allah köməyiniz olsun. Allah qoysa, Əmrə Xatın xanım. Bəli. Allah qoysa, ayın 29-u, gün var ki, əsrə meydan oxuyar, əsr var bir günün ömrünə dəyməz, adam var bir gündə bir ömür yaşar, adam var bir ömrü bir günə dəyməz. Ayın 29-u biz həmin gün Həsən müəllimin toyunda bir ömür yaşayacaq. Çox sağ ol, teşekkür ederim. Allah razı olsun, Allah onu da xoşbaxt eləsin. Teşekkür ederim, çox sağ ol. Bax, Əmrə Xatın xanım, bax, çox gözəl buyurdu ki, əsl məhəbbət nifrətə çevrilməz. Amma əfsuslar olsun ki, nə boydə məhəbbət olur olsun, əgər orada bir faciə baş verir, bir qırğın baş verirsə, yenə gəlib nifrətə çevrilir. Tiz sevgidən nifrətə bir addımlıq yol var. Bu elə belə boş yerə deyilməyib də bu var. Bax, bir görsən, bir 50 ilin bir ailəsində otururlar, söhbət elədilər ki, bala, biz 50 ildir bir ömür sürmüşük, hələ bir dəfə də olsun bu evdən cınqırımız çıxmayıb. Orada məhəbbət olmayıb, ona görə cınqır çıxmayıb. Düzdürsən. Orada sadəcə bir sənəc olub, ülvi hisslər olub, təmiz, bir-birinə inam, etibar, hörmət, diqqət, bunlar olub. Əgər orada dərin bir dənə sevgi olmuş olsaydı, o dərin sevgidən qısqancılıqlar əmələ gələcəkdi və istər-istəməz, nəyinsə görə bir dənə evdə dava olacaqdı, nəyinsə görə bir spor yaranacaqdı. Deməli, orada o dərəcədə bir məhəbbət olmayıb ki, onların arasında dava da olmayıb. Dava haçan olur? Qısqancılıq üstündə, ən çox da davalar qısqancılıq üstündə yaranır. Mən ona görə bax söylədim də ki, insan həmişə istədi, kimdən küsürsən, sevdiyin insana, kimdən incirsən. Əgər sevgi olmayıbsa orada, əgər orada bir belə qabarıq bir şəkildə bir-birinə qarşı belə sevgi, belə haykırıqlı bir sevgi olmayıbsa, orada da dava olmayacaq axı. Məsəl üçün, tutaq ki, xanım deyəcək ki, mən filan yerə getməliyəm, kişi deyəcək ki, hə, get, və ya da kişi deyəcək və olub bilsin ki, gecəyin gəlməsin, xanım götürb zəni vurmanı soruşmasın ki, haradasan. Çünki niyə görə? O pik nöqtədə sevgi yoxdur yəqin orada. Olsa, olacaq, spor da olacaq, dava da olacaq, qısqancılıq da olacaq. Amma bir dənə şey deyim ki, bir şey yadda saxlasınlar ki, bu ümumiyyətlə əgər davalar olursa, sporlar, qırğınlar olursa, onun da bir dənə başqa bir ləzzəti var. Orada da bir dənə duz var, orada da bir dənə belə bir maraq var. Çünki əgər hələ bu bansız hələ hər şey belə öz axarı, hər şey standart gedə bilməz axı. Standart hələ hər şey gedirsə, burax, mümkün ola biləcək şey deyil hər şey standart. Öz səhhətində hər şey standart gedir, insanın səhhətində hər şey standart getmir ki, bir gün başın ağrıyır, ya bir gözün bir gün gözlərin qızarıb, yorğunsan, bir gözün ki, dizlərin ağrıyır, bir gözün belin ağrıyır, bir gözün ki, çox gümraxsan, əlasan, hər şey yaxşıdır, belə bir misal deyir ki, əli bir cöngəni otub yemişəm, amma gün var ki, boğazından tikə keçmir. İnsan hər gün yaxşı ola bilər, yox. Və yaxud sevgi hər gün yaxşı ola bilər, hər gün hər şey normal ola bilməz ki, insan hər gün istədiyi şeyi gəb alıb giyinə bilər, yox, mümkün olan şeydir. İzzət qardaşım, biz sevgini biraz
adiləşdiririk. Ümumiyyətlə, mən həmişə çalışıram ki, mən deməli, ədəbiyyata, mənim sevgim bu cürdür. O bir mələkdir. Mən ona bu, mənim sevgim ona bu cürdür. Mən onu mələk sayıram. Yəni, onun münasibəti. Mənim sevgiyə münasibətim də bu cürdür. İnsanlarda bu düşüncə olmalıdır ki, əgər sevirsənsə, sevirsənsə, bütün o problemləri ki, siz deyirsiniz, onların hamısına dözmək lazım. Yəni, o qıskancılığa da, o birisinə də hamısına dözmək lazım. Sevgi deyilə odur. Əslində qalsa, sizin o nifrətin üstünə gələn bizim tamaşaçı da görürsünüz ki, qeyd elədi ki, əsli sevgi olan yerdə nifrət ola bilməz. Və mən öz təcrübəmdən belə sayıram ki, və doğrudan da ola bilməz. Əlbəttə, biz sevmişik. Sevmişik. Yəni, bizim də cavan. Elə bilirsiniz, biz elə 60 yaşında doğulmuşuq. Bizim də cavanlığımız ol. Bizim. Və elə düşünmürük ki, 60 yaşında da sevmək olmur. İndi onun da üstünə gələr. Amma söhbət ondan gedir ki, bu günləri düşmənçiliyə çevrilməyib. Bu günləri sevginin özü, hər yaşın öz sevgisi var. Hər zamanın öz sevgisi var və hər yaşın da öz sevgisi var. Ola bilməz ki, məsələn, 15-16 yaşında sevdiyin kimi 60 yaşında sevəsən. Bu mümkün deyil. Çünki sənin təcrübən o qədər böyükdür ki, sənin beynin o qədər qarışıqdır ki, o qədər informasiya, məlumat mənbəyidir ki, o artıq sənə, sənin istədiklərinin çoxunu çıxdaş eləyir. Əgər fikir versəz, bizim cəmiyyətdə, qədimdə biz həmişə deyirdik ki, bizim kişilər deyirdiklər, indi təkrarlayır ki, əvvəl insan çox yaşayırdı, nə bilim. Deyirəm, əşə, elə deyil, axı, indi həyat şəraiti indi əvvəlkindən yaxşıdır. Və insan daha çox yaşayır. Sadəcə o vaxtları 10-12 dənə uşağı olurdu ailədə, təbii seçmə prosesi gedirdi, 3-ü, 4-ü, 5-i qalırdı. Qalanları ölürdü. Və bu 3-ü, 4-ü, 5-inin də müəyyəni rəhmətə gedirdi. Biri, ikisi uzun müddət yaşayırdı. Təbii seçmə idi bu. Yəni, bu günlərdə elə sevginin özündə də bir təbii seçmə var. Məsələn, 8-9 yaşında, 10 yaşında sevgilər var, 12 yaşında sevgilər var. Və bu çıxdaşdırdır. Həyat onları seçir, həyat onları çıxdaş eləyir. Və ən alisini, ən ulusunu saxlayır sənin üçün. Və sən bu alini və ulunu qoruya bildin, səninkidir. Qoruya bilmədin, əldən buraxdın, bütün ömrün boyu zillət çəkəcəksən, əzab çəkəcəksən. Və buna görə, sənin əlindən alınana görə, biz nifrət eləyə bilmərik. Düzdür, əlbəttə ki, amma olur, nifrət də olur, sevgi də olur, hər şey olur. Yetər ki, qarşılıqlı sevgini qoruyub saxlaya bilək. Çünki hər sevgi də qarşılıqlı olmur da, İzzət, bilirsən bunu. Müəyyən hallarda sevirik və o qarşı tərəfdən istədiyimizi ala bilmirik. Nə qədər mübarizələr aparırıq, mücadilələr edirik, alınmır ki, alınmır. Mümkün deyil, vay o gündən ki, Allah biz o qarşılıqsız sevgi ilə imtihana çəksin. Sevginin ululuğu hansı tərəfdən asılı olmayar, ondadır ki, o ona çata bilmir. Əgər onu dərhal, əl çatmaz. Və onu dərhal ona versəydilər. İndi və yaxud qız bir oğlanı sevir, oğlan ona heç marağı yoxdur, sevmir. İstəmir, qız ölür onun üçün. Və yaxud oğlan bir qız üçün ölür, ürəyə gedir onun üçün. Amma qızın ona heç belə, tamamilə heç məməyili yoxdur, heç başı onu görmək istəmir. Amma onu qazananlar da var da. Amma bir də var ki, günlərlə mübarizə aparsan qazanırsan. Bir də əldə eləmək söhbəti var. Baxır, sən indi onu necə əldə eləyə biləcəksən. Axı, o da bir dənə böyük siyasət tələb edir. O siyasət da bayaq, onda bayaq hacı bu buyurdu ki, 15 yaşında da. 15 yaşında sevəndə, məktəbdə uşaqla sevirdik, hamı qız üstündə hamı ilə dalaşırdıq. Hamı ilə qırığına çıxırdıq. Hətta elə qırığına gəlib çıxırdın ki, daha vurub birbirinin baş kəlləsini partladırdılar. Amma üzr istəyirəm, çox üzr istəyirəm. Amma sonra, məsəl üçün, üstünə bir 10 ildən sonra sevgi biraz başqa cür olur. Bir balaca səbirli olursan, bir nə bilim 35-40 yaşında sevgidə artıq istəyirsən, əvvəlcə gəl bir aydınlaşdıraq, bir görən nə baş verir, nə olub sonra 60 yaşındakı sevgi tamam başqa cür olur. Amma çılğın sevgilər var, amma sonda nəticə nədir? Hamısı sevgidir. Hamısı sevgidir. Sonda yenə sevgidir. Sizin əlavə eləmək istəyirəm. Buyurun, hacı qız. Həmin o yer ki, yoxdur, Leyli ərə gedir, sonra gəlir Məcnunun yanına. Məcnun deyir, get, get, sən o Leyli deyilsən. Deməli, Leylinin özünün, deməli, sevginin özünün bəkarəti var.
müəyyən həmin o hüdud daxilində o sənin üçün alidir. O hüdudu keçəndən sonra o artıq sənin üçün öz bəkarətini itirir və öz aliliyini itirir. Ona görə də biz çalışma, biz arzulayırıq ki, bir yaşlı adam kimi bir həmişə cavanlara da onu məsləhət görür, məhz o aliliyi qoruyub saxlaya bilsinlər. O aliliyi qoruyub saxladı, onun üçün. Ən başlıcası da sevgidə, mən belə düşünürəm ki, gərək ortadan pərdə götürülməsin. Mütləq. Bu pərdə ki, ortadan götürüldü var, ha. Və salam, onun qabağına heç nə almaq olmur. Çətini bir dəfə. Pərdə ortadan götürüldü, bir-birinə qarşı ortadan saygı, hörmət itdisə, o elə də gedəcək. Onu çalışmaq lazımdır ki, o ortadan götürülməsin. Götürüldü və salam. Bir də ki, sevgi nəyə görədir? İnsan çalışır ki, o vaxt ona görə çatırsan ona ki, onu istəyirsən ki, orada bir huzur tapasan. Huzur da olmayandan sonra o sevgidə, tamamilə o sevgi boş-boş yerədir, boş şey üçündür. Əgər orada sənin huzurun yoxdursa, orada sənin bir istirahətin yoxdursa, orada sən bir zövq alacaq, bir şey qalmayıbsa, bütün günə də dıq-dıq, dava, qırğın, problem, bunlar. Bunu ən çox yaradan xanımlardır ki, hacı xayşirəm izzətin yapasından sonra söyləyərsiniz sözünüzü, olar mı? Zahiri sevgi haqqında deyəcəm, mən öz fikrimi deyəm. Sensiz
geçir günlerim ayım, sensiz sönür güneşim ayım, tekten hayam zehirdir payım, senden ayrı senden ayrı, sensiz geçir günlerim ayım, sensiz sönüp güneşim ayım, tekten hayam zehirdir payım. Senden ayrı. Ray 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 ray. İzzət, təşəkkür edirəm. Sağ ol. Deməli, sevgilər də iki cür olur da. Bir var ağılla sevirsən, bir də var ürəklə sevirsən. Yəni, ağılla düşünsən ki, əgər bu bir insanı sevmək üçün ağılla düşünsən, fikirləşərsən ki, yox, bəlkə də yaşımız düz deyil, bəlkə də məkanı düz deyil, nə bilim, müxtəlif səbəblər var. Nədir o bir sevgi? Hisslərlə. Hisslər. Yəni, insan, hisslər. Yəni, insan təmasdan da, yəni təmas. Yəni, sizə belə bir dənə zahirən gözəl qız, oğlan ola bilər, lakin yaxınlaşanda, artıq iki fərd bir-birinə yaxınlaşanda, artıq təmasda olanda onların, insanların bioloji qoxuları var. Yəni, yəni məsələn, çünki fərz edir ki, mən biri tərləyir, biri tərləmir, birinin təri gözəl iy. Hər insanın spesifik qoxusu var. Bəli. Məsələn üçün ceyranın göbəyindən müşk çəkilir. Mən bunu bir dəfə demişim. Müşk çəkilir. Və bütün ətirlərin şahı və məhz ceyranın göbəyinin yağından çəkilmiş ətirlərdir. Ən gözəl ətir bu sayılır. Nəyin üstünə gəlirəm? Yəni, insanlar bəzən görsən, insan hirslənəndə onun bədənindən, məsələn ki, ilan öz ovunu udmaq üçün çoxlu zəhər ifraz eləyir. İnsan hirslənəndə, qadın hirslənəndə, kişi hirslənəndə onun canından çox acılar çıxır. İlk, məsələn üçün çıxır. Hirs, hiccə bunu səbəb olur. Onun bütün damarlarında bu baş verir. Və ona görə bir-birinə yaxınlaşanda artıq insanlar, məsələn, zahirən sevdiyi adam, məsələn, İzzət qardaşımız dedi ki, onlar arasında konflikt yarana bilər. Və doğrudan da, bu konflikt nəyə görə yaranır? Hətta o bioloji qoxular da təsir edir. Əvvəl, məsəl üçün, ilahiləşdirirdi, deyirdi ki, belə. Sonra məlum yaxınlaşandan sonra görür ki, yox, çox acı iyilər gəlir. Xüsusilə hirslənəndə lap acı iyilər gəlir və insanı bir-birinə qarşı qaldırır. Yəni, ona görə də biz belə bir söhbət oldu ki, mən hansı verilişdəsə, indi həkim müayənəsindən keçmək tələb olunur da evlənməsindən. Bəli, ailə qurar. Ailə quran və həkim müayənəsindən keçmək tələb olunur. Və mən bunun əleyhdarlarındanam, amma bu qanun şəklindədirsə, bu bizim razılığımızdan yox, bu zorlama olmalıdır, bu qanuni şəkildə yox. Qanlı şəkildə olmalıdır. Ay, mən istəyirəm, bu qan analizini verirəm, istəmirəm, verim. Belə yox. Yaxud başqa, məsələn, uzinin özü, uşağın olmasıdır, olmamasıdır. Yəni, oğlan istəyirsən, qız istəyirsən. Bu problem. Bizdə axı iki vid var, iki növ var da, qız və oğlan. Da nə istəyəcəksən? Ya birini istəməlisən də. Üçüncü yoxdur axı. Birdən məsələn, üçüncüsü olsaydı, deyək ki, orada olsaydı ki, mavi də olaydı, hə, üçüncüsü. Seçmək imkanı insanın qabağında daha böyük olur da. Qız istəyirsən, oğlan istəyirsən, mavi istəyirsən. Bir dənə də olsun, qırmızı məsəl üçün gələcəkdə.
Hacı, indi biz hələ ki belə deyim də övladlarımızın seçimindən yoxdur, sevgidən, nifrətdən danışırıq. Ay İzzət bəy, çox xahiş edirəm, mənə söyləyəsən ki, bax mən söylədim bayaqlar o sevgilərdən danışdım ki, hansı ki insan ürəklə sevirsə, bir insanı gördün, bilmirsən də onu hansı məkanda gördün, harada gördün, bu insan evlidir, ailəlidir, subaydır və yaxud da müxtəlif səbəblər var da, hansı ki mümkün olmayan səbəblər var ki, o səbəbləri biz istəməsək belə aşıb, bəli, görmək istəmirik onu. Hansı tərəfə aiddir? Qız tərəfə, oğlan tərəfə? Hər iki tərəfə, fərqi yoxdur. Yox, hər iki tərəfə deyəndə ki, qız bir... Yəni, qızda da olur belə bir şey ki, qarşı tərəflə onun bir yerdə olması mümkün olmur və eyni zamanda əks cinsdə də olur. Hər iki tərəfdən, yəni birində bu hallar yaşanır ki, mümkün deyil o ilə münasibət qurmaq. Amma sevirsən... Mümkün olmayan şey var ki, məsəl üçün, bu mümkün deyil. Mümkün deyilsə, mümkün deyil. Əgər mümkün, əgər bu mümkün deyilsə, deməli mümkün deyil ki, mümkün deyil də. Yəni, bu mümkün olsaydı, orada mümkün deyil sözü ola bilməzdi. Amma bir də şey var. Bugün məsələn bir kişi, hər hansısa bir dənə evli bir qadına, hansısa bir evli bir xanımı gözü düşübsə, üzr istəyirəm, qələt edib gözü düşüb. Belə bir şey ola bilməz. Çünki niyə? Əvvələn birincisi, çox böyük bir günah işdir bu. Çox böyük bir haramdır, çox böyük bir, yəni ki, Allaha qarşı çıxmaq deməkdir. Hansısa bir evli qadına, ailəsi var, qadın evlidir, əri var, uşaqları var, bir oğlan əl çəkmir bundan. Cavan bir gözəl xanımdır, işə gedəndə düşür, dalayacaq, bilir ailəlidir, bilir evlidir, amma əl çəkmir ondan. Bütün günü onun, necə deyələr belə, izdir, qara-baqara düşüb dalayacaq, ondan əl çəkmir və hətta onu bütün gün onun yanında da ara gedir, düşüb onu dalayacaq. Yəni, özü bilir, bilir ki, məsələn, bu xanım ailəsi var, uşağı var, əri var, əri ondan da yaxşı bir oğlanların biridir, çox belə qabiliyyətli, qanacaqlı, işi, gücü, ailəsində sadiq olan bir kişi. Amma əl çəkmir, bu artıq sırtıqlıq dərəcəsinə gəlib çatdırıb. Bu insan, ümumiyyətlə, mən deyərdim gələcənə adamları, valla, bəşəriyyətdən elə adamları silib çıxartmaq lazımdır. Biz adamdan söhbət edirik, bu saat... Yox, adamlar arasında olan sevgidən danışırıq. Bəli, sevgidən danışırıq. Nacahan ola bilər də, o nacahan. Bunun bugün qabaq insanı bir dənə özünə, məsəl üçün, mənim Allah insanın özünə qoyacaq bir qadağası var da, bu olmaz. Mən bunu eləyib mənəm. Bu qadağa insanın, nəfs var da, nəfsimiz var. Bəs insan Allah-u Teala bu nəfsə adamına iş verir, verib ki, imtihan üçün. Bu elə imtihan dünyasıdır, bu dünya nə dünyadır ki? Nə dünyadır ki bu? Məsələn, bir şey ki, hansı ki Fironun dövründə bütün Fələstin, İsrail həmsə Fironun əlində idi. Hər bir şeylər, bütün xəzinələr, bütün nə bilim, mallar, mülklər, əkin sahələri, bütün çaylar, dağlar, dərələr, hamısı Firon dedi ki, mənimdir, Allah mənəm, mən yaratmışam hər şeyi. Amma onun xanımı Asiya. Məsəl üçün, xanımlar xanımı, hər bir şeyə nail olan bir xanım, hər bir şeyə əlində olacaq bir xanım, amma Allahı seçdi. Musa Peyğəmbərin Allahını seçdi. Mən ona iman gətirirəm. Firon onu bütün cəmaatın gözünün qabağında yerə mıxladı və üstünə ağır bir daş qoydu ki, işgəncə vermək üçün. Baxdı, gördü, Asiya gülür. Yaxınlaşdı ona ki, bu işgəncələrin arasında səni diva yerə mıxlatdırmışam, üstüvə ağır daşlar qoydurmuşam, qamçılatdırıram səni, sən gülürsən, nəyə gülürsən? Dedi ki, göyə baxırdım. Birdən belə görürüm, Allah-u Teala mənə üçün 7 göyün qatının pərdələrini gözümün qabağından çəkdi və 5 dəqiqdən sonra canım çıxacaq, 5 dəqiqdən sonra orada hansı evi mənə veribsə, hansı evdə yaşayacaqsa, onu mənə göstərdi. Gördüm ki, sənin bu boyda mülkün o evin yanında sisolu yuvasını oxşur. Mənə cənnətdə veriləcək evin yanında sisolu yuvasını oxşur. Ona gülürəm ki, bu boyda imtihan dünyasıdır da, boş-boş şeylərdir bunlar hamısı. Yəni, ona görə bu imtihan dünyasında Allah-u Teala insana bir dənə nəfs verir və bir əql verir. Əqlin nəyə görədir ki? Nəyə görə heyvanda əql yoxdur? Heyvan nə istəyir, onu deyilir. Har istəyir, gedir, girir. Nəyib gedir, məsələn, birdən-birə ağacın başlayır. İnsan gedib ağacın yarpaqlarını yiyir və yaxud yetişməmiş meyvəni dərib yiyə bilərsən. Yox, amma heyvan gedib onu da yiyir. Gedir, mən kal-kal almanı, armudu dərir oradan yiyir. Fil görsən, xurtumunu uzadır yuxarıdan, ağacı belə qəşən-qəşə sındırdı, başlayır onun yarpaqlarını yiyir. İnsan onu edir, görəmir. Hansı insan deyilir, hansı insan edir? İnsanlıqdan çıxmış bir insan edir də. Məsələn, görsən ki, körpə bir uşağın başını kəsir. Məsələn, kim kəsir onu? İnsan eləyə bilər onu. İnsanlıqdan çıxmış bir adam edir də onu. O, cürə-bəcür uyuşturucu maddələr qəbul edir, ağıl başdan gedir, hər bir şey gedir, məsəl üçün bir körpə uşağı öldürür. Düşməndir, artıq bu düşməndir. Məsəl üçün, bunları eləyir, bu şeyləri faciə, bu şeyləri törədən adam heyvanla onun fərqi yoxdur. Çünki şuur yoxdur, artıq ağıl yoxdur. Ona görə Allah-u Teala bizə nə verib? Nəfs verib və əql verib. Əql verib ki, düşünək, nəfs də verib ki, bəzi şeylər var ki, bu dünyada onları özüm üçün qadağa qoymağı bacarmalıyıq. Başqa variant yoxdur.
Bu mütləq. Tam düzdür və razıyam. Kimlərsə ki, sənəsə yox deyə bilər, olmaz deyə bir şey var, amma mütləq insan özü özün deyirlər. İnsan özü özün həm həkimidir, həm müəllim olmalıdır, həm tərbiyəçisi olmalıdır. Valla, əgər özümüz özümüzü onu tərbiyə eləməsə, bir dana bunu deyim, özür istəyirəm. Bir dəfə oxuyurdum, mahnı var, Məhəmməd Bağır Bağırzadan bir mahnısı var. Olmaz, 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 ya. Belə bir mahnı da oxuyurdum. Qabağımda da iki dənə qız oynayırdılar, belə xanımlar oynayır. Oynayırdılar belə, şov proqramda da oxuyurdum. Qızlardan biri belə dedi ki, elə olar, elə olar, belə elədi. Baxdım, mən onu başqa şey düşündüm. 11-dən belə mən fikirləşdim ki, o başqa şeylər düşünür. Ona görə dedi ki, elə olar, elə olar. Yəni ki, görsən insan var onun üçün, yəni ki, olmaz söhbəti yoxdur. Deyir, elə olar, yəni ki, olar. Necə olmaz? Mən istəyirəmsə olar. Biz əlbəttə bu günləri bizim mövzumuz elədir ki, biz çox istərdik ki, bizi dinləyənlər heç olmasa nəyisə götürə bilsinlər, nəyisə əldə eləsinlər. Yəni, onları, biz onlar üçün çalışırıq, biz onlar üçün bu verilişə dəvət olunmuşuq və siz də yəqin ki, bu verilişi elə bu məqsədlə aparırız. Amma biz ümumiyyətlə insandan söhbət edirik. Bizim qarşımızda nəfsi olan insanlardan və nəfsinə dov gələn insanlardan söhbət edirik. Və bütövlükdə bu günləri nəfsinə dov gələ bilməyən insanlar da var. Biz onların reklamı ilə məşğul ola bilmərik. Biz bir də bir şey bilirik ki, sevgi nədir, məhəbbət nədir və bu məhəbbəti biz açıqlamaq istədik və yəqin ki, oxuculara bizim fikirlərimiz az çox xoşuna gəldi. Ola bilsin ki, bizim fikirlərimiz onun xoşuna gəlməsin. Aydın da, Hacı, təşəkkür edirəm, çox sağ olun. Bugünləri sevgidən danışdıq, sevgidən nifrətə gedən yoldan danışdıq. Olur, elə çox sevdiyimiz insana nifrət edirik. Bizim üçün adi olan, bizim üçün, belə deyim də, sıradan bir insan saydığımız insan heç vaxt nifrət edə bilmərik ki. O nifrətimizi belə bəzən çox görür ki, yox olmaz. Mən hər zaman söylürüm, insan dalaşanda da öz səviyyəsində olan insanla dalaşmalıdır. Hər yoldan keçənlə də savaşmaq olmaz axı, mütləq şəkildə. Əsas odur ki, sevək. Bilmirəm indi bu sevginiz mümkündür, mümkün deyil, amma hər halda mümkün olmasa, özünüz öz sevə, bəli. Hə, doğrudur, bizim rejissorumuz söylür, bu sevgidə kim uduzdu, kim utdu, peşmanı kim olacaq, bilmirəm. Əsas odur ki, təmiz qəlbinə sevməyi bacaraq və düşünək ki, biz həqiqətən sevirik, yoxsa sadəcə və sadəcə hisslərimizin qurbanı oluruq. Bunu yaxşı-yaxşı düşünək, daha sonra qarşımızdakı insana sevgimizi etiraf edək. Çox xahiş edirəm, mən hər iki cinsin nümayəndələrindən. Təşəkkür edirəm hər birinizə gəldiyiniz üçün, siz çox sağ ol. Hər zaman bilirsən ki, bizim üçün çox dəyərli bir insansan və gözləyirik hər zaman səni. Təşəkkür edirəm gəldiyin üçün, Hacı, minnətdaram və dərin təşəkkürlərimi bildirəm bir daha studiyadan Vəfa xanıma, Havin Butika minnətdarlığımı bildirəm, xanımlarımız üz tuta bilərsiniz, həm şarımlı giyinək, həm də şarımlı görünək. Sonda isə İzzətin ifası ilə sizlərlə sağolaşıram, sabah qonaqlarım kimlər olacaq, nələr olacaq, hansı mövzudan danışacaq, əlbəttə ki, sabah vaxtınız gələcək. Bir dəqiqə vaxtınız var da. Bir dəqiqə var, buyurun. Deməli, mənim dəlləyim, belə deyək də, başımı qırxan dəllək, saç ustası. Mənə qayıtdı ki, bəs verilişlərdə hərdəm olur da, saç düzümünə görə təşəkkür eləyirlər. Siz də təşəkkür eləyin, hə? Mən də təşəkkür eləyirəm, ancaq onu başa saldım. Sən axı nə düzmüsün, nə düzüm yaratmısın, burada heç bir düzümlük şey yoxdur axı. Amma mən deyə bilərəm ki, Elşad İsmailova təşəkkür eləyirəm biz də buradan. Sağolaşmam sizdən, Allah amanda, sabah qismət olsa yenidən görüşəcək inşallah. Sen okudun aşk nağmesi, söyledi kalbim. Mən gözəllik aşıqiyəm, böylədi qəlbim. Sən oxudun eşq nəğməsi, söylədi qəlbim. Mən gözəllik aşıqiyəm, böylədi qəlbim. Səni sevməyi bir də reylədi qəlbim. Səni sevməyi də bir də reylədi qəlbim. Hamı bilsin bu sevdanı, hamı bilsin bu sevdanı. Sen söyle ha,
bütün kızlar bir yana, esmer bir yana. Söyle belki benim yatmış ruhum o yana. Bütün kızlar bir yana, esmer bir yana. Söyle belki benim yatmış ruhum o yana. Esmer eşkimizi bir daha söyle. Söyle esmer sevdamızı getirsen dile. Söyle esmer eşkimizi bir daha söyle. Söyle esmer sevdamızı getirsen dile. Seni sevmeyi bir dert eyledi kalbim. Seni sevmeyi de bir dert eyledi kalbim. Ama bilsin bu sevdanı indi sen söyle. Ama bilsin bu sevdanı, ama bilsin bu sevdanı indi sen söyle. Bütün kızlar bir yana, esmer bir yana. Söyle belki benim yatmış ruhum o yana. Ay bütün kızlar bir yana, esmer bir yana. Söyle belki benim yatmış ruhum o yana. Bütün kızlar bir yana, esmer bir yana. Söyle belki benim yatmış ruhum o yana. Ay bütün kızlar bir yana, esmer bir yana. Söyle belki benim yatmış ruhum o yana. Bütün kızlar bir yana, esmer bir yana. Söyle belki benim yatmış ruhum o yana. Bütün kızlar bir yana, esmer bir yana. Söyle belki benim yatmış ruhum o yana.